Hanımlar ve beyler, bu programda göreceğiniz Hams gerçeğiydi. Bütün oyananlar, karşılayın, Fira gelir. Sabahınız xeyir bütün oyananlar. Artık bu haftanın itibaren düzdür. Bizim bacılarımızın sevil ve sevincin her şey daxil verilişine sizi salamlayırdım. Ama bu günleri tam başka cür rahatım. Çünkü bu günleri öz verilişimizden Oyan Azərbaycandan size elə buradan, Xəzərdən Oyan Azərbaycan deyirik. Sabahınız xeyirlere açılsın deyirik. Ve elbette səhəri açar açmaz istəyirik sizi bu günlerde pozitive kökləyə. Çünkü bugün şəmbə səhəridir. Şəmbə səhərini isə işleyenlere uğurlu iş arzuluyuruq. Sağ ol hazırdır. Səhər yeməyi yiyib bizi izləyənlərə isə nuş olsun deyirik. Yox, bugün evdə əyləşib istirahat edib bizi izləyəcəksinizsə, o zaman əmin olun ki, istirahatinizə bir balaca da biz rəng qatmağa çalışacağıq. Amma rəngi nə ilə qatacağıq? Əlbəttə maraqlı qonaqlarımızla və rubrikalarımızla. Əgər bilmək istəyirsiniz ki, bugün Oyan Azərbaycan sizə nə təqdim edəcək, gəlin qısa bir anonsumuzu izləyək, sonra isə verilişimizə start verək. Ancaq elə yek ki, canımız sağ olsun. Bu günləri bizim ayaq məşqimiz olacaq. Yüngül çəkilərlə başlamaq lazımdır ki, yəni yüngül çəkilərlə başlayıb, əzələlər tam istindiksə, tədrizən ağır çəkilərdən istifadə eləmək lazımdır. Soyuqda küçədə duran şaxta babalar üçün bu vacibdir. Şaxta babanı görən kimi qaçırdım, qucaqlayırdım, edirdim. Şaxta baba da hədiyə verildi, maşın oyuncaqları verildi, samolyot verildi. İnana inana o şimdi geldim axırı ki şaxta baba oldu. Uşaq nədir, pişək nədir? Məsələnə məhəl qoymayanlara dözənlər. Yanıq xəsarəti ola bilər, gözlərinə partlayıb düşə bilər. Balkondan aşağı balkona düşüb qız uşağının başının yanması, evin yanması, mənzillərin yanması kimi fəsadlar barədə məlumatlar var. Belə məhsullara az yaşların maraq göstərməsi də sirr deyil. Uşağı var, körpəsi, xəstəsi var. Mən çox narazıyam belə şey. Uşaqları çox körüyür. Biz partlayıcı uşaq oyuncaqlarının o mağazalardan yığışdırılması işinin təşkilində bir qədər arxa planı keçmişik. Pirotexniki vasitələrin satışı Azərbaycanda ithalı və satışı qadağandır. Əhvalınıza xoş ovqat qatın. Niyam Səlami, Səidə Sultan və əlbəttə Firayla Oyan Azərbaycan. Və hələ bu harasıdır, hələ bizim bir çox digər qonaqlarımız olacaq ki, əminəm ki, sizin üçün də maraqlı olacaq. Belə ki, bir neçə saatdan sonra, bəlkə bir saatdan biraz artıq Medera Hospitalın bir həkimi qonaq gələcək bizə ki, biz elə nədən danışırıq, qan köçürtmədən və plazma ferezdən danışacaq ki, əgər sizə də bu mövzu maraqlıdırsa, o zaman Oyan Azərbaycanı izləyə bilərsiniz və yaxud da ki, yoldakı vəziyyətlə bağlı biz məlumatı Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin yol hərəkətinin təhlükəsizliyinin təbliği və ictimai qurumlarla əlaqə Şöbəsinin rəisi, polis polkovniki Vagif Əssədovla danışacaq ki, əminəm, bax, bu da sizin üçün maraqlı olacaq. Amma elə başlamaq istəyirəm, təşəkkürlərimi edim. Təşəkkürüm isə əlbəttə saçıma və makyajıma görə çox sevdiyim, dəyər verdiyim studiyalardan biri olan Arxideya Beauty VIP salonuna dərin təşəkkürüm bildirmək istəyirəm ki, artıq bu ili başlamaq keçən ilin sonlarında mənlə birlikdə çalışırlar. Qızlarım hər gün səhər oyanır. Bu həftə ümumiyyətlə onları çox yordum, ona görə olaraq xüsusi təşəkkür etmək istəyirəm. Xüsusi təşəkkürüm isə saçıma görə xanıma, vizajıma görə isə Afaya təşəkkürlər, əlləriniz dərd görməsin deyirəm. Və sizi də dəvət edirəm ki, elə hər hansı bir tədbirə hazırlaşan zaman bizim qızlara müraciət edəsiniz. Amma nəzərə alın ki, öncədən qeydiyyatdan keçib yazılmaq lazımdır. Çünki həqiqətən də həm gəlinləri, həm də bəzənməyi sevən xanımlar həddən artıq çoxdur. Geyinmə gəlincə isə bu günləri mən Sale Demon'dan geyinmişəm. Gürcü dizaynerinin hazırladığı xüsusi bir geyimdir ki, bəyəndim, əminəm ki, sizin də xoşunuza gəldi, niyə də yox deyəcəksiniz. Elə geyimim də, ayaqqabım da Sale Demon'dandır ki, xüsusi təşəkkürlər də Dinara xanım sizə. Çox sağ olun. Və əlbəttə bilmirəm, sizə bir şəkil göstərmək istəyirəm. Dünənləri sosial şəbəkələrdə qarşıma çıxdı bir xanım. İstəyirəm deyəsiniz, görə sizcə bu xanımın neçə yaşı var? Dəyərli redaktorum, şəkilimizi göstərə biləcəyik biz Niyel xanımın şəkilini. Bəli. Bax, sizcə bu xanımın neçə yaşı var, dəyərli izləyicilərim? Çox düşünürsünüz. Yəqin düşünəcəksiniz ki, 40-45 arası. Amma mən sizi təəccübləndirəcəm. Bu xanımın nə az, nə çox 70 yaşı var.
Bəli, bəli, 70. Əgər 70 yaşında bizim xanımlar, bizim qadınlarımız nə nəvə nəticə olmağa hazırlaşır, nəvə nəticələrini böyüdürlər, onlar üçün ləziz təamlar bişirirlər və eyni zamanda pensiyalarının kartlarına yatırıldığı günü gözləyirlərsə, Nil xanımın yaşayış tərzi tam başqadır. Belə ki, o idmanla məşğul olur, velosiped sürür, yoga ilə maraqlanır və eyni zamanda dünya səyahətinə çıxır. Hələ bu harasıdır, görün nə deyib Nil xanım. İnsanlar elə fikirləşir ki, qocalmısansa, evdə oturub bütün günü televizora baxmalısan, ya da ki, həyətdə nəvələrini gəzdirməlisən. Mən külək kimi sərbəstəm. Bu ad günümdə də Dominikan Respublikasına getməyə nəzərə aldım. Bax, elə sözümü Kənana gətirirəm. Orada 35 yaşlı bir xanımla tanış oldum. O mənim rəqslərimi görüb şübhələndi ki, mənim 70 yaşım var. Və əlbəttə ki, Niyel xanım bu zaman ona şəxsiyyət vəsiqəsini və pasportunu göstərmək məcburiyyətində qalıb. Amma deyil, bu hələ harasıdır. Hələ 25 yaşlı gənc akvaparkda 82 metrlik su sürüşkənindən sürüşməyi təklif elədi bizim Niyel xanıma və əlbəttə ki, orada sağlamlığı yoxlamaq lazımdır. Niyel xanımın sağlamlığını yoxlayaraq, onu 82 metrlik su sürüşkəninə bıraxdılar və Niyel xanım da qeyd etdi ki, Niyel nənə ki, orada heç 40 yaşında belə insan yox idi. Ümumiyyətlə, Niyel xanım nə başı ağrıyanda, hansı bir təzgi qalxanda həblərdən istifadə etmir və diriş apteklərdə mən tələsmirəm. Sadəcə olaraq çıxıram, biraz bayırda gəzirəm, havamı alıram və rahatlanıram və eyni zamanda yeyəndə də düzgün qidalanıram, qidalarıma fikir verirəm, xüsusilə də yoga ilə məşğul oluram. Bax, elə düşünürəm ki, bu cür sağlam həyat tərzi və fiziki cəhətdə möhkəm ruh olmaq hər kəsə gərəkdir ki, bu baxımdan Niyel xanıma mütləq olaraq bir çoxları qibdə edəcək. Elə yəqin Kənan da bu barədə mənimlə razılaşacaq. O da düşünür ki, sağlam həyat tərzi üçün idman etmək hər yaşda vacibdir. Sabam, Kənan. Sabahınız xeyr olsun, əziz tamaşaçılarımız. Sürücə sabahın xeyr olsun. Bu günləri bizim ayaq məşqimiz olacaq. Məşqçi yoldaşım Elnur Şıxəliyev də mənimlə birgə olacaq. Elnur Şıxəliyev Avropa oyunlarının qalibçisi və Ümumi Avropanın qalibçisi olub və IFBB bodybuilderdir. Kardio aparatların üstündə başlamağımız da ondan irəli gəlir ki, biz ayaqlar üçün mütləq isinmə hərəkətləri edirik. Və isinmə hərəkətlərini kardioda Ardasa Elnur, 5-10 dəqiqə etmək kifayətdir məncə. Bugün ayaq məşqində ilk olaraq biz ayağın ön əzələsi, yəni quadriceps əzələsinə başlayırıq ilk məşqimizi. Deməli, hərəkətləri başlayarkən əsas odur ki, deməli, hərəkətin düzlüyünə nəzarət eləmək lazımdır ki, yəni səhv yanlış elədiyimiz hərəkətlər müəyyən travmaların yaranmasına səbəb ola bilər. İlk öncə hərəkətə başlayanda yüngül çəkilərlə başlamaq lazımdır ki, yəni yüngül çəkilərlə başlayıb, əzələlər tam istindiksə, tədricən ağır çəkilərdən istifadə eləmək lazımdır. Firuzə, sənlə də sağollaşıram, sabahınız bir daha xeyirli olsun, bu gününüz uğurlu keçsin. Edirəm Kənan, sənə çox minnətdaram və eyni zamanda dəyərli izləyicilərimizə səslənirəm ki, bugündən etibarən yeni ildən biraz verilişimizdə dəyişikliklər etmişik. Dəyişiklikləri gün ərzində bizi izləyərək görəcəksiniz və xüsusilə onu qeyd edəcəm ki, sosial şəbəkələrdə bizi izləməyi unutmuruq. Çünki bugündən etibarən sizin müzakirəniz üçün mövzu qoymuşuq ki, o mövzunun müzakirəsinə gəlin birlikdə qatılaq. Mövzularımız isə hər dəfə müxtəlif olacaq, maraqlı olacaq ki, siz də baxıb həmin mövzulardan bizlə fikirlərinizi paylaşasınız. Bunun üçün tövsiyəm budur ki, daxil olsunuz Instagram sosial şəbəkəmizə oyan.azərbaycan səhifəsində və mövzumuzla bağlı fikrinizi yazırsınız. Mövzumuza gəlincə isə mövzumuz belədir. Sağ əlini istifadə edən insanlar solaxaylardan orta hesabla 9 il daha çox yaşayırlar. Sizcə? Bunun səbəbi nə ola bilər? Bax, elə səbəbi sizdən gözləyirik. Fərqli, kreativ cavaba hədiyəmiz də olacaq. Hədiyələrimizə gəlincə isə nəzərinə çatdıracam ki, xanımlarımız üçün Orxideya Beauty Center çox gözəl bir kupon verəcək ki, istədiyiniz vaxt gedib saçınızı, makyajınızı təmənnasız bizim hesabımıza edə bilərsiniz. Daha sonra bizim gözəl şəhərimizin restoranlarından biri Origami da sizə çox gözəl bir kupon verəcək ki, naharı, şamı və yaxud da səhər yeməyini istədiyiniz o restoranda qeyd edib keçirə bilərsiniz istədiyiniz insanla iki nəfərlik. Və
Əlbəttə ki, kompüter, telefonlarla bağlı olan bütün aksesuarları siz yalnız və yalnız orada tapa bilərsiniz. Dəyərli dostlarımız, aksesuarlardan isə He və Pink də bizi sevindirəcək. Sizin üçün özəl hədiyələri var. Bu hədiyələri də qazanmaq üçün sualımıza ən orijinal cavab verən lazımdır ki, cavab verin, orijinal bir cavab, onunla da bağlı hədiyə qazanın. Və əlbəttə, efirimizin elə bu ləziz təamında istəyirəm dəyərli dostlarımdan birini dəvət edim. Azər, səncə kimə səslənməliyəm mən? Kimi dəvət edəm? Həmidlə xərci var. Bəli, gəlin görə bu yeni ildə Həmid nədən xərci var deyəcək. Yəni, Firo, çox mühtəşəm görünürsən. Təşəkkür edirəm, sabahın xeyir. Sabahın xeyir, necəsən? Biz yaxşıyıq, səndə nə var, nə yox, haradan gəlsən, hara gedirsən? Çox yaxşı bir məkanlardan gəlirəm, amma az öncə Kənanı gördüm. Halal olsun Kənanı, həqiqətən də öz üzərində çox gözəl işləyir. Və belə desək, bu dəyişikliklər uşaqlıqdan, bu çalışmalar uşaqlıqdan olsa daha yaxşı nəticə verir, amma dəyişmək üçün heç vaxt gec deyil. Və belə desək də, mən də sən uğurlu bir uşaq haqqında qısaca məlumat bildirəcəm. Buyur, hansı uğurlu uşaqdan danışdın? Deməli, Avstriyadan artıq 2012-ci ildə böyük bir riyazi belə desək də, yarışmanın qalib olmuş Farel Vun haqqında. Belə desək, 1 yaşında artıq bütün məsələləri həll edirdi, 3 yaşında artıq birjalarda, satışlarda iştirak edirdi. Yəni, uğurlu bir uşaqdır. Mən də elə bugün bir hasardasa uğurlu uşaqlar haqqında danışmışam. Oy, nə güzəl, çox maraqlı bir fikirdir. Məktəbdən bağlı necə idi? Məktəbi oxuyub, yoxsa oxumur? Məktəbi oxuyub, artıq 10 yaşında universitetə qəbul olmuşdu. Onda demək olar ki, cəmi 4-5 il məktəb oxuyub da bu uşaq, düzdür mü? Amma necə oxuyub, əsas odur. Və elə bugün də məktəbə gedməyin yollarından danışmışıq. Yəni, məktəbə gedərkən, təhsil alarkən özün də çox gözəl bilirsən ki, qələmdən tutmuş çantaya qədər hər bir şeyin rolu var. Bax, bu haqda yəqin sən xərci var, onu deyəcəksən onda. Bəli, biraz bugün xərci var, lakin xərci, hər şeyin xərci olduğu kimi təşəkkürlər də var bugün. Buyur. Sonsuz təşəkkürlərim dünyanın bütün brendlərinin özündə birləşdirən United Brand kişi geyimlərində gördüyünüz kimi möhtəşəm kolleksiya gəlib, 70%-ə qədər indirimlər var Fira. Bütün zövqlü bəyləri ora dəvət edirik. İlkin bəy, sizi də gözləyirik, tez gəlin. Və mənim dəyişilməz dostlarım He və Pink Accessories, təşəkkürlər. Bu yaxınlarda möhtəşəm kolleksiya orada gəlir. Və təbii ki, Bakinka M Studio başda Mehriban xanım olmaqla Elman Safarov, dəyərli dostum, qardaşım, təşəkkürlər və bütün bəylər də Bakinka M Studio-da gözləyir. Necə ki, hər şeyin xərci var, Həmidin dediklərinin də hər şeyin xərci var. Amma gəlin görək məktəb ləvazimatlarında biz dəyərli körpələrimiz üçün nə alıb, nə qoyub, nə seçə bilərik. Nəyi? Sumkanı? Gəl bura. Hər zaman məktəbdən qayıdanda bax, yaşadığımız problem budur. Məktəbli uşaqların çantalarının ağırlığı. Ümumiyyətlə, çanta necə seçilməlidir? Məktəb ləvazimatlara hansı kriteriyalara görə seçilməlidir? Onu bugün xərci var da biləcəksiniz. Gəlin elə birinci məktəb çantalarından başlayaq. Çanta həm yüngül, həm də sərt parçadan olmalıdır. Körpənin boyu və çəkisini mütləq nəzərə almalıyıq. Çanta həm də rəngərəng olmalıdır ki, balacalar hər səhər məktəbə həvəslə yollansın. Ziyansız maddələrdən istehsal olunmalıdır, çox yüngül olmalıdır və parçası keyfiyyətli olmalıdır, çünki uşaqlara allergik reaksiya verməsin deyə. Balaca məktəblilərimizin uğur qazanması üçün təbii ki, çalışma masası da mütləqdir. Masaları seçərkən boy və çəkini nəzərə almasanız da olar. Bəli, bəli. Çünki bu müasir universal masalardan 6 yaşdan 18 yaşa qədər hər bir məktəbli istifadə edə bilər. Hər evdə ümumiyyətlə parta olmalıdır. Bu partalar çox rahatdır. Uşağın beli üçün ortopedik partalardır. Onlar çox mnogofunksionaldır, çox funksionaldır. Rəsm üçün partalar tənzimlənir. Yazı yazarkən partanı aşağı qaldırmaq, aşağı endirmək çox rahatdır.
hər boya uyğun təmizlənir. Kreslolar ortopedikdir. Uşaq oturarkən bel hissəsi düz dayanır və uşağın belinə maksimal dərəcəli effekt göstərir. Hətta valideyn də otura bilər, uşaqla dərslərinə məşğul ola bilər. Ümumiyyətlə, nəinki çanta və iş masası, hətta adi qələm belə seçərkən çalışın ki, uşağınızı zərərli və ucuz plastik maddələrdən hazırlanan əşyalardan uzaq tutasınız. Övladınızın qələm qapaqlarındakı diş izlərinə nəzər yetirsəniz, nə dediyimi anlayacaqsınız. Bir də, masa üzərindəki lampaları da unutmuruq. Balacalar işıqlı ortamda dərslərini çalışsalar, həm tənbəllik yuxusundan uzaq olacaqlar, həm də daha uğurlu nəticə əldə edəcəklər. Bu cür məktəbli ləvazimatlarını görəndən sonra insan lap uşaq olmaq istəyir və həqiqətən deyil, məktəbli dönəmlərinə qayıtmaq istəyir. Bugün mən sizə ən keyfiyyətli və ən düzgün məktəbli ləvazimatlarını seçib göstərdim. Bunun da xərci var, lakin biz sizə ən az xərci olanını göstəririk. Bütün oynanlar üçün mən Həmid və Vüsal Həşimov. Hər şeyin xərci olduğu üçün məktəb ləvazimatlarında xərci var. Amma bu gördüyünüz özəl bir məkan həqiqətən mən çox bəyəndim və mənə olan hədiyələrə görə də dərin təşəkkürümü bildirmək istəyirəm. Və eyni zamanda qeyd edəcəm ki, bu özəl məkan Win House Baku mərkəzidir. Harada yerləşir sualını mənə verəcəksin, çünki əminəm ki, çox bəyənəcəksiniz oranı gedər getməz. Ünvan üzrə sizə onu deyəcəm ki, elə Baksovetdə İçəri Şəhər metrosunun arxasında Axundov heykəli var. Heykəlin düz arxasındadır, yəni yaxın bir məkandadır, çox rahat bir yerdədir. Elə gedib siz də ora baş çəkə bilərsiniz. Evladlarınız üçün özəl əşyaları alıb verə bilərsiniz. Çünki əmin olun ki, elə aldığınız çantalar, aldığınız oturacaqlar çox özəl və uşaqlar üçün nəzərdə tutulmuş sağlam oturacaqlardır. Və istədim sosial şəbəkələr bir nəzər yetirim. Görüm ki, mövzumuzla bağlı fikirlərimiz varmı? Var, hər şeyə bir neçəsini oxuyacam. Xüsusilə mövzuyla bağlı yazılan fikirlərə. Bəli, bizi hal-hazırda bu dəqiqə izləyənlər və Bilasuvardan Azərbaycana çoxlu salamlarını göndərən var. Xızının Giləzi qəsəbəsində yaşayan Novruzov Mirzə salamlarını çatdırmamızı xahiş edir. Sabahınız xeyir, boş şeydir deyir. Cavid deyir ki, bu boş bir şeydir. Yəni, biz sual ünvanladıq ki, sağ əlindən istifadə edən insanlar sola xaylarla orta hesabda 9 il daha çox yaşayırlar. Sizcə bunun səbəbi nədir? Deyir, boş bir şeydir. İnanca elə şeylər yoxdur. Mən inanmıram və bu da mümkün deyil. Yəni, fərq etməz. Siz də öz fikirlərinizi yazın bizim sosial şəbəkədə. Görək, mövzumuzla bağlı ən kreativ fikir gəlirsə, o zaman biz əlbəttə ki, bunu dəyərləndirib, hədiyə də həmin dəyərli izləyicimizə verəcəyik. Fira, reks edək. Edək, Azər, edək. Niyə də etmirik? Nəzərə alsaq ki, hal-hazırda bizdə Kamerton qrupunun yetirmələri gəlib və hal-hazırda öz çıxışlarını gözləyirlər. Buradan xüsusi təşəkkürümü Coşqun Abbasova bildirəcəm onların bədii rəhbərinə və əlbəttə körpələrimizdən, yeni yetmələrimizdən özəl bir rəq gəlsin. Səhər-səhər bizim üçün. Buyurun. We'll be right back.
Bəli, təşəkkürümü bildirmək istəyirəm Kamertan Rəqs qrupuna və xüsusi olaraq bədii rəhbəri Coşqun Abbasova. Təşəkkürlər. Bax, bu körpə balalarımızı siz də rəqslərini izləmək istəyirsiniz. Sosial şəbəkələrdə onların elə xüsusilə Instagramda səhifəsi var ki, Kamertan Rəqs qrupu daxil olaraq körpə balalarımızın rəqsini siz də izləyə bilərsiniz. Körpə yox, yeni yetmələr də var əlbəttə ki orada. Fira, dəyərli dostlarımızın vaxtıdır. Düz deyirsən, ay Azər, nə yaxşı yadıma saldın, çünki dəyərli dostları unutmaq olmaz. Bu arada elə istəyirəm dəyərli dostumuz Medero Hospitaldan başlayayım və qeyd edeyim ki, hal-hazırda Medero Hospitalında dekabr, yanvar ayının 8-i, 9-u və 10-u 3 gün ərzində Türkiyədən dəvət olunmuş neurocərrah doçent Əli Zirx tərəfindən Parkinson xəstəliyindən əziyyət çəkənlərin müayinəsi və müalicəsi həyata keçiriləcək ki, bununla bağlı elə sizə indidən tövsiyə edirəm ki, Medero Hospitala gedib qeydiyyatdan keçəsiniz. Çünki Parkinson xəstəliyindən sondur deyirlər Medero Hospital və deyir ki, əgər bununla problem olan varsa, o zaman Parkinson xəstəliyindən son deyin və Medero Hospitala müraciət edin ki, dərdiniz qalmasın. Və eyni zamanda arıqlamaq istəyənlər var ki, hansı ki, çalışır, sağlam yolla arıqlamağa idman edir, pəhrizlər saxlar, amma bu ona kömək etmir. Bax, bu zaman bizim dəyərli doktorumuz Anar Namazov sizə kömək edəcək ki, onun da qarşısını, xəstəliyin qarşısını almaq üçün mədə kiçiltmə əməliyyatı olunur ki, bu mədə kiçiltmə əməliyyatı tam qansız qapalı üsulla aparılır. Bir neçə saatdan sonra xəstə artıq evinə gedir. Əgər fiziki işlə məşğul olmursa, 7 gündən sonra artıq işə başlaya bilər. Təşəkkürümü bildirirəm dəyərli dostumuz Medero Hospitala. Artıq çəkiyə son. Yalnız Medero Hospitalda artıq çəkiyə son deyə bilərsiniz. Mədə kiçiltmə əməliyyatı vasitəsilə siz yenidən normal çəkiyə qayıda bilərsiniz. Əməliyyat kəsiksiz, qapalı üsulla tibb elmləri namizədi cərrah Anar Namazov tərəfindən həyata keçirilir. Medero, tibbdə yeni era. Əlbəttə, Maybel sayəsində deyəcəksiniz ki, yeni era kimdir? Kimdən biz alış-veriş edə bilərik ki, qiymət baxımından sərfəli və əlbəttə, keyfiyyət baxımından yüksək olsun? Bu zaman sizə, dəyərli dostum, Saloğlu'nu nümunə gətirə bilərəm ki, artıq 17 ildir ki, Azərbaycanda Saloğlu fəaliyyət göstərir. Bəli, 17 ilimizə qədəm qoyduq. Bu münasibətlə, dəyərli dostum, Saloğlu'nu təbrik etmək istəyirəm və eyni zamanda qeyd edəcəm ki, rahatçılıq varsa, yalnız Saloğlu'da var. Əgər evinizə hər hansı bir qonaq gəldi, qonağınızın sayı çox oldu, düşündüyünüz Özdən də artıq oldu. O zaman Saloğlu mebillərimizin portativliyi sizi yalnız sevindirəcək. Belə ki, bax, elə özümün əyləşdiyim divamı görürsünüz. Qonağımın sayı dəfələrlə izləmişsiniz ki, çox olub. Bu zaman bunu açıram, portativliyi inkişaf elətdirəm və hətta eyni zamanda bu kresloda 4 nəfər insan əyləşdirə bilirəm. Bu özəlliyi, bu gözəlliyi kimdə var? Yalnız və yalnız Saloğlu'da. Dəyərli dostumuz, Taksi 24 şirkəti haqqında sizə bir məlumat vermək istəyirəm. Belə ki, əgər harasa getməyi planlaşdırırsınız da şəxsi avtomobiliniz yoxdursa, o zaman bizim dəyərli dostumuz Taksi 24 şirkətindən Ulduz 24-24 yığaraq istifadə edə bilərsiniz. Bu yeni ildən, 2017-dən etibarən bir çox taksilər qiymətlərini qaldırdı. Amma bizim Taksi 24 şirkəti qiymətlərdə heç bir dəyişiklik etmədi. Və eyni zamanda hava şəraitinə asılı olmayaraq həmişə sizə eyni tarifə aparır. Hələ bu harasadır. Bizim dəyərli dostumuzun çox gözəl proqramları var ki, belə ki, siz iOS və Android tipli mobil telefonlara proqram yükləməklə, həmin proqram vasitəsilə sifariş etdiyiniz taksi zamanı sizin balansınız hesablanacaq ki, bu balansa əlavə bonuslar gələcək. Növbəti dəfə gedişatda artıq sürücü ilə pul mübadiləsi etməyəcəksiniz. Elə sizin hesabladığınız, sifarişlərinizin hesabladığı müddət ərzində bonuslarınızdan rahatlıqla istifadə edə biləcəksiniz. Və eyni zamanda, əgər yolda bizim Taksi 24 şirkətinin Ulduz 24-24 taksisini görsəz, o zaman Minqel xidmətindən istifadə edə bilərsiniz ki, saxlayırsınız maşını, minirsiniz və gedirsiniz. Maşınımızda, sürükanımızda olan sayğac vasitəsilə yenə də sürücü ilə heç bir pul sövdələşməsi etmədən istədiyiniz məkana ucuz bir qiymətə gedə bilərsiniz. Əgər hər hansı digər bir taksilər 10 kilometr məsafəni 7 manat 90 qəpiyə aparırsa, bizim dəyərli taksimiz 5 manat 50 qəpiyə aparır. Qiymət baxımından çox sərfəli, istifadəsi isə rahat. Dəyərli dostumuz Taksi 24 şirkətinə təşəkkürlər. We'll be right back.
Soyuqda küçədə duran şaxta babalar üçün bu vacibdir. Şaxta babanı görən kimi qaçırdım, qucaqlayırdım, eləyirdim. Şaxta baba da hədiyə verildi, maşın oyuncaqları verildi, samolyot verildi. İnana inana o üçün gəldim axırı ki, şaxta baba oldu. Uşaq nədir, pişək nədir? Məsələnə məhəl qoymayanlara dözənlər. Yanıq xəsarəti ola bilər, gözlərinə partlayıb düşə bilər. Balkondan aşağı balkona düşüb qız uşağının başının yanması, evin yanması, mənzillərin yanması kimi fəsadlar barədə məlumatlar var. Belə məhsulları az yaşlıların maraq göstərməsi də sirr deyil. Uşağı var, körpəsi, xəstəsi var. Mən çox narazıyam belə şeyə. Uşaqları çox körüyür. Biz partlayıcı uşaq oyuncaqlarının o mağazalardan yığışdırılması işinin təşkilində bir qədər arxa planı keçmişik. Pirotexniki vasitələrin satışı Azərbaycanda ithalı və satışı qadağandır. Əhvalınıza xoşovqat qatın. Niyam Səlami, Səidə Sultan və əlbəttə Firayla Oyan Azərbaycan. Bəli, Oyan Azərbaycanla bizimlə bərabər qalırsınız və eyni zamanda bizim dəyərli dostlarımıza təşəkkür etmək istəyirəm. Bu da bizim veriliş haqqında verilişimiz bitər-bitməz maraqlı məlumatlar anonslarımızı yayan informasiya dəstəkçilərimiz Trendaz, Millaz və Daz saytlarına, xüsusilə də Vüqar İmanova ki, sosial şəbəkələrdə hər dəfə paylaşım edən zaman mütləq bizi qeyd edir. Buna görə ona təşəkkürümü bildirmək istəyirəm. Və eyni zamanda fotolara gəlincə isə əlbəttə ki, əvəz olunmaz Baku Pik saytının əməkdaşları. Çünki onlar daim bizimlədir, səhəri bizimlə açırlar. Dostlar, sabahınız xeyir olsun sizə deyirəm və çox sevinirəm ki, özəl foto şəkillərimizi çəkirlər. Hətta bəzən olanda oyun zamanı ən çox sevdiyim şəkillər bilirsiniz hansıdır. Biz ki, burada oyun keçiririk müğənni dostlarımızla. O zaman müğənnilərin elə bir formada şəkillərini çəkirlər ki, hətta bu yaxında Əhməd Mustafayev də idi, Emil Bədəlov da və Ayaz Qasımovla biraz narazıçılıq yaşadıq ki, o şəkilləri bəyənmədilər, amma biz yerləşdirdik. Çünki onların həmin anda düşdüyü vəziyyət idi ki, bizə də bu xoş idi və əlbəttə bu da Baku Pik saytın əməkdaşlarının gözündən yayınmadı. Elə özəl şəkillərinizi, fotosessiyalarınızı, love storylərinizi, yəni sevgi hekayələrinizi çəkmək üçün çaxları əlbəttə ki, Baku Pik saytın əməkdaşlarına etibar edə bilərsiniz. Və geyinmə gəlincə isə bugünləri mən dərin təşəkkürümü bildirmək istəyirəm. Sale de Mona. Çünki həqiqətən də buranı çox bəyəndim. Fərqli özəl geyimi ilə məni sevindirdi və eyni zamanda qeyd edəcəm ki, Gürcü dizayneridir Azərbaycanda yeni gəlib və çox gözəl bir mağaza açıb ki, 2 yoxsa 3 ayda açılıb, geyimləri hər kəsin qəlbini fəth edir. Əlbəttə, riski sevən Sale de Mona-dan geyinəcək. Fərqlənməyi sevən, fərqli olmağı sevən Sale de Mona-dan geyinəcək. Elə siz də yəqin ki, mənim kimi səhəri gözəl, isti pür rəngi çayla açmağı sevirsiniz. Elə deyilmi? Şəxsən mən sevirəm. Hələ bunun yanında yapan sayağı o çay süfrəsi olsun və o süfrəni sənə xüsusi ritualla gətirən biri olsa necə? Düşünürəm ki, lap ürəyimizcə oldu. Amma bu arada bilirsinizmi, çay və kirpik Çin dilində eyni mənanı daşıyır. Yəni, maraqlı bir nüansdır. Amma maraqlısı budur ki, ümumiyyətlə, ən çox sevdiyimiz içki olan çay haqqında çox danışmaq olar. Bugündən etibarən isə faydada nə varsa, nə fayda olsa... İsmail'la fayda var. Bəli, bizim İsmail danışacaq ki, yeni rubrikan uğurlu olsun İsmail. Əminəm ki, fayda harada varsa, orada İsmail olacaq. Kəşf edildiyi dövrdən çay müxtəlif xalqların adətlərində özünə məxsus yer tutub. Armudu stəkanda süzülən çayın rəngi, ətri insana xüsusi zövq verir. Bəs görəsən hər gün bəhbəhlə içdiyimi çayın hansı faydaları var? Bilirik ki, çay mərasimi Yapon mədəniyyətinin xüsusi, ayrılmaz elementidir. Bax, elə Yapon alimləri də müəyyən ediblər ki, gün ərzində çay içmək insanı yuxuda, qarabasmalardan qoruyur. Belə ki, çayın tərkibində tanin adlı amin turşusu stresi aradan götürür. Baş beynin neqativ enerji fəallığını sakitləşdirir. Amma zənnimcə, bizim öz çay mərasimimiz də heç də Yaponlardan geri qalmır. Axı, biz də çaya çox alüdəyik. Yaxşı çay dəmləməyi isə evin istənilən qızı əla bacarmalıdır. Çayın əvəlliyidir. Ölür qeynətmək üçün çayı da. Ölür çay qeynətmək üçün. Gəlin etiraf edək ki, bu şaxtalı qış günlərində, yəni sətəlcəm olmaq, qripə yoluxmaq ehtimalımız daha yüksək olduğu zamanda çay gündəlik rasionumuzun vazgeçilməzidir. Hətta harasa gedib oturanda qarşımıza ilk olaraq nə gəlir? Bəli, qaynar pürrəngi çay.
Özü də bəzən adi qoxusundan belə insanı məst edən çayı yaxınlarımız bizə belə təqdim edirlər. Soyuqdan gəlmirsən, iç canın qızışsın. Bəs bilirdiniz ki, antioksidant xüsusiyyətinə görə çay digər xəstəliklərə də tutulma riskinin qarşısını alır. Məsələn, xərçəng xəstəliyinə qarşı mübarizədə çay əsl silah sayılır. Bəzən önəmsəmədiyimiz, yəni içilməsinə sadəcə vərdiş etdiyimiz çay infarkta qarşı da daha çox effektlidir. Hollandiya alimlərinin qənaətinə görə gün ərzində 2-3 stəkan qara çay içən insanlarda digərlərinə nisbətən infarkt riski düz 70% azalır. Çayın bir çox çeşidlərinin insan sağlamına xeyli faydaları var. Xüsusilə də yaşıl çay. Pəhriz tutanların şübhəsiz ən böyük dostudur. Bədəndə artıq yağların atılmasına yardımcı olur. Gündə 5 fincan yaşıl çay içən qadınlar özlərini ürək xəstəliklərdən digərlərinə nisbətən 31% daha çox qorumuş olurlar. Gözəl dəri bütün xanımların arzusudur. Elə isə yaşıl çayı dəmlədikdən sonra soyudun və onunla üzünüzü yuyun. Effekt özünü gözlətməyəcək. Çay hətta soyuducumuzun da dostudur. Qurumuş çay paketini soyuducunuzun orta rəfinə qoyun. Səhəri gün qoxudan əsər əlamət qalmayacaq. Çayın faydasından bu qədər danışdıq. Bir əmma da var ki, onu dahi Nizaminin fikri ilə ifadə edək. Birinci saflığı varsa da suda, artıq içiləndə dərd verir o da. Yəni, hörmətli çayxorlar, sözümüz sizədir. Məsələn, səhər yeməyində çay içməyə vərdiş etmişik. Halbuki yumurta ilə çay içmək yerinə meyvə suyu qəbul etmək daha məqsədə uyğundur. Çünki çayda olan bəzi maddələr qidadan alına biləcək dəmirin miqdarını azaldır. Üstəlik gün ərzində yeri gəldi gəlmədi, hər oturduğumuz yerdə bir çay içim deyənlər əsəb pozğunluğu, qəbizlik, yüksək təzyiq, ələsməsi və yuxusuzluq kimi hallara hazır olun. Sevdiyimiz şirin çay ifrat çox içdikdə isə köklük kimi xəstəliklərin artıq astanasında olduğunuzu bilin. Ay, haçlıyan kişi, gəl də bu istəkan mənimdir də. Elçilikdə razılıq əlaməti olaraq şirin çay içilirdi. Nadar müəllim. Onlar quru balıq üçün hava sınara edirlər. Elə həyatımızın şirin anlarının çox olması, çayın məstəcici qoxusundan, tamından, həmişə zövq almaq üçün unutmayın ki, gün ərzində 4 fincandan artıq çay içmək məsləhət deyil. Dəmləmə tünd anlarsa, çay süfrəmizin vacib atributu olan limonu unutmayın. Bəli, filmimiz davam edir və hal-hazırda sizə tövsiyə edirəm ki, Oyan Azərbaycan səhifəsinə daxil olasınız. Mövzu vermişik, mövzuna bağlı müzakirəyə siz də qoşulasınız. Ən özəl, ən maraqlı yazılan cavaba hədiyyə də olacaq, bunu sizə deyin biləsiniz. Belə ki, Naxçıvandan yazırlar və Naxçıvandan olan bir fikir var ki, Niqulanın fikridir. Deyir, məncə beynin sağ tərəfinin orqanizmasında daha yaxşı inkişaf etdiyi üçün ona görə bu belə ola bilər. Ya da ki, buna bənzər bir məlumat ola bilsin ki, həm də ona qalsa bütün İranlılar bizdən 9 il öncə ölürlər. Onlardan da nə yazaq? O barədə məlumatım yox idi. Yeni bir məlumat verdim. Valla, o statistikanı hardan çıxarmasa onu da deyə bilmərəm. Amma Vüska qeyd edir ki, insanın sağ əli bağ beynin kürəsinin, sol əli isə sol beyin kürəsi, sağ yəqin, sol beyin kürəsinin inkişaf elətdirir. İnsanın sol beyni inkişaf edirsə, onda həmin insan sağa görə, yaşa görə daha az yaşayır. Sol beyin kürəsi isə daha çox beyin kürəsinin hüceyrələrini sıradan çıxarır deyə ola bilsin ki, cavab belədir. Təşəkkür edirəm, yəni belə deyək, maraqlı bir fikir idi. Yeraz Nikli tamaşaçımız isə qeyd edir ki, solaxaylar müxtəlif xəstəliklərin daşıyıcısına çevrildikləri üçün ona görə də onlar az yaşayırlar. Hansı müxtəlif xəstəliklərdən söhbət gedə bilər bilmirəm və deyir ki, digər tərəfdən həyat riskləri daha yüksək olur. İşdə müxtəlif cihazların işlədilməsində, sükan arxasında və s. bildiyim kimi əksəriyyəti solaxaylar üçün avtomobil də düzəldirlər. Bu barədə məlumatı eşitməmişdim məncə, solaxaylar üçün xüsusi avtomobil var. Maraqlı bir fikirdir, yox? Və eyni zamanda onu qeyd edəcəm ki, İngiltərədə sükan ümumiyyətlə sol tərəfdədir. Onda sağlar olan sağ əlli istifadə edənlər neynəsinə solaxaylara baxanda. Nərmin İbrahimli isə qeyd edir ki, sol əlinin daha çox işlədirlər, patoloji problemləri olur. Bax, ona görə belə ola bilər. Alimlərin araşdırmaları nəticəsində aşkar edilib ki, ana qarnında, ana bətnində olarkən olan zərər nəticəsində uşaq solaxay ola bilər. Yəni, zərər nəsə bir xələl yetirilmə ana bətnində ki, uşaq solaxay olur. Düşünmürəm, amma ola bilsin. Başqa səbəb yetərli oksigen almadıqları üçün solaxay olurlar. Solaxaylar daha az yaşamalarının səbəblərindən biri isə valideynlərin onların sağ əlinin işlətməyə məcbur etmələridir.
Bax, yaxşı bir fikirdir. Bu arada onu da qeyd edim ki, alimlər həqiqətən sübut edib ki, əgər insan sol əllə yazırsa, ona heç nə toxunmaq lazım deyil. Məsələn, mənim evladlarımdan biri artıq indidən solaxaydır və mən onu məcbur etmirəm ki, sağ əllə yazgın. Demək ki, ona belə rahatdır. Digər fikirlərinizi gözləyirik bizim Instagram sosial şəbəkəmizə daxil olursunuz, oyan.azərbaycana. Və eyni zamanda hal-hazırda dəyərli Azər, de görüm bu günləri kimi dəvət edir? Günlarla bişdir. Təşəkkür edirəm. Gülnar gəlib, amma bu dəfə əli boş gəlib. Gülnar, xoş gəlib, səfa gətirmişsən. Gəl görək, haradan gəlirsən? Sabahın xeyir. Bayaqdan İsmailin sujetinə baxıram. Deyirəm, bəh, bəh, bəh. Bu deyirsən, bu İsmail yenirdən mənim, necə deyim, sahəmə keçmək istəyir yavaş-yavaş. Sferama. Aha, inanmıram sən sahəbə keçdin, çünki ən azından əminəm ki, onu bacarmaz. Hə, amma o bir şey bilmir ki, indi mən onu sizin nəzərinizə çatdırım. Çay yeni kəşf olunan zaman krallıqlardan birində çaydan salat hazırlayıblar. Və insanlar da cahil görünməmək üçün bu salatdan yiyiblər çox böyük məmnuniyyətlə. Amma onu İsmail bilmirdi, yəni İsmail bunu da bil. Bu arada sən də bizi deyəsən çay salatı qonaqlığına dəvət edirsən, yoxsa necə? Yox, mənim menüm daha genişdir. Bugün əli boş gəlməyəmə səbəb isə... Onu qoy İsmail eləsin, hə? Hə, onu İsmail eləsin, amma mənim menüm hər dəfə görsən ki, fərqli olur. Bu dəfə Eftə House-da biz yeni süfrəsi üçün yemək hazırladıq, amma biraz geniş olduğuna görə elə yeni il günündə onu yedik. Çox təəssüf ki, bu dəfə əli boş gəlmişəm. Çünki yedisin. Bax, artıq indi belə olar da. Nə var ki, mən Nuş olsun verişində çıxdım və sənsiz orada bizim usta ağamızın hazırladığı ləziz Napolyon tortunu yedim. Gülnar mənə sosial şəbəkədə yazmışdı ki, onun acığını efirdə çıxacaq. Bəli. Ay, ay, ay. Bir-bir olduq. Bir-bir olduq, bəli. Bir-bir oyun davam edir. İndi siz izləyirik, görək, Biş-düş bizə nə hazırlayıb. Adətən deyilər ki, yeni il süfrəsində bu üç rəngdən mütləq istifadə etmək lazımdır. Birincisi, yaşıl, uşaqlıqdan adət etdiyimiz kiknar ağacının rəngi. İkincisi isə qarın rəmzi sayılan ağ rəng. Üçüncü rəng, hər birimizə sevinç gətirən qırmızı rəng. Ancaq bu il qırmızı rəngdən xüsusiyyəsiz istifadə etmək lazımdır. Niyə görə? Çünki 2017-nin xoruz təhvil alır axı. Elə gəlin süfrələrimiz də al, əlvan və qırmızı olsun. Hal-hazırda çox gözəl məkan olan Eftə House-dayam. Mətbəxi də çox gözəldir bu arada, yəqin ki, görürsünüz. Və yanımda Eftə House-un aşbazı Vidadi bəy var. Vidadi bəy bugün bizim üçün yeni il süfrəsi üçün özəl, ləzzətli və fərqli yeməklər hazırlayacaq. Gəlin, başlayaq. Bugün can ətindən vişnəli rulet hazırlayacaq. Aha, sonra ikinci burada mən görəm ki, bir salat hazırlayacaq. Bəli, salat olacaq bizdə. Bu chicken brisk gedir, Azərbaycanca tərcümədə bir az gülməli çıxır, toyğun rəqsi. Toyğunların rəqsi. Bəli, sadə bir salatdır. Aha, sonra? Yeni il üçün. Sonra bizdə olacaq toyğ ruleti. Adı bir az onun da chicken garden bulu gedir, amma Azərbaycanca toyğ ruleti içi qalan çiki pendir olacaq. Oldu. Gəlin o zaman birinci hansından başlayaq. Birinci başlayaq vişnəli ruletdən. Ən çətin hansısa ondan başlayaq. Belə ilə, siz vişnəli ruletdən başlayın, mən isə salatdan başlayayım. Bizə lazım olacaq can əti, vişnə və qaymaq. Və onun sozuna gedəcək vişnə soku, ədviyyatlı pomidor sozu və bir az da yenə qaymaq əlavə edəcək. Toyuğun əksi salatına isə? Gedəcək pomidor, pomidor xiyar, iceberg, toyuq sinəsi, üstünə ən sonda gedəcək qalan çıki pendir və mayonezimizi əlavə edəcək. Bəli, lan geç şəklində. Niyə belə hala saldınız? Nə günahı var idi onun? Bəli, indi görəsiniz. Çox nazik oldunuz indi. Tuzunu istəyir. Əlavə edirik. Ağız dadına görə. Sonra qaymağımızı əlavə edirik bu şəkildə. Bu şəkildə düzürük. Mən bu vişnənin dadına baxacam, çünki yaydan bəri vişnə yeməmişəm. Bir qat-qat da alıb, yenidən. Bəli, yenidən. İkinci dəfə rulet. Gəlin,
biz can ətinin sozunu hazırlamaq, sonra keçərik toyuq yeməyinə. Bəli, keçərik. İlk öncə öz sokunu əlavə edirik, vişnənin ləzzətli hissəsi, bəli. Öz soku. Sonra? Turş məzə olduğundan biraz vişnə soku şirin. Bu adi bizim bildiyimiz, adi bildiyimiz vişnə sokudur, şirin. Biraz şirin vişnə soku əlavə edirik. Bir xörək qaşığının yarısını da qaymaq əlavə edirik. İndi isə biraz ədviyyatlı pomidor sosu əlavə edəcəyik. Gözə yarı. Az miqdarda ət yeməyi olduğundan pomidor sosu yaxşı dadı verir. Həm də ədviyyatlıdır. Mən qaynamış toyuğun sinəsini əlavə edirəm. Bəli. Hazırdır. Mən də salatım var. Bəlkə hazırlanmasında bəlkə o birini çox oxşatdı, amma tamamilə fərqli bir şeylər alınacaq. Bəli, bilirəm elə mi? Tamam, fərqli yeməklər. Fərqli bir yeməklər olacaq. Və indi əlavə edirik. İndi nə? İsə verilmiş toyuq sinəsini. Deməli, az öncə bütdüyümüz toyuq ruleti. Bəli, toyuq ruleti. Qaldı, neçə dəqiqə qalmalıdır soyuducuda? 15-20 dəqiqə arası. 15 dəqiqə qalmadı ki, soyusun. Amma indi onu qızardacaq. Bəli. Mənim salatım artıq hazırdır. Dashing through the snow in a one horse open sleigh, o'er the fields we go, laughing all the way. Bells on bobtails ring, making spirits bright. What fun it is to laugh and sing a sleighing song tonight. Jingle bells, jingle bells, jingle. Arzu edirəm ki 2017-ci ildə süfrəniz belə bol və rəngarəng olsun. Bütün oyananlar üçün Gülnar Məmmədova və Vüsal Həşimov. Soyuqda küçədə duran şaxta babalar üçün bu vacibdir. Şaxta babanı görən kimi qaçırdım, qucaqlayırdım, edirdim. Şaxta baba da hədiyə verildi, maşın oyuncaqları verildi, samolyot verildi. İnana inana o üçün gəldim axırı ki, şaxta baba oldum. Uşaq nədir, fişək nədir? Məsələnə məhəl qoymayanlara dözənlər. Yanıq xəsarəti ola bilər, gözlərinə partlayıb düşə bilər. Balkondan aşağı balkona düşüb, qız uşağının başının yanması, evin yanması, mənzillərin yanması kimi fəsadlar barədə məlumatlar var. Belə məhsullara az yaşların maraq göstərməsi də sirr deyil. Uşağı var, körpəsi, xəstəsi var. Mən çox narazıyam belə şeyə. Uşaqları çox koruyur. Biz partlayıcı uşaq oyuncaqlarının o mağazalardan yığışdırılması işinin təşkilində bir qədər arxa planı keçmişik. Pirotexniki vasitələrin satışı Azərbaycanda idxalı və satışı qadağandır. Əhvalınıza xoş ovqat qatın. Niyam Səlami, Səidə Sultan və əlbəttə Firayla Oyan Azərbaycan. Azərbaycan və oyanar oyanmaz nəzərinizə çatdıracağım ki, bizim birazdan Medero Hospitalın qonağı bizim studiyamızda, Medero Hospitalın həkimi bizim efirimizin qonağı olacaq ki, plazma terapisindən danışacaq. Əgər bununla bağlı hər hansısa bir sualınız varsa, elə indidən zəng edin ki, sonra sosial şəbəkələrdə şikayət etməyəsiniz ki, yığırıq, sizə düşə bilmirik. İndi yığın, qeydiyyata sizi alaq və daha sonra həkimimiz studiyamıza gələn kimi sizi artıq həkimə sual ünvanlamaq üçün canlı efirə bağlayaq. Bunun üçün əlaqə nömrələrimizi artıq görürsünüz. Və eyni zamanda mövzumuzla bağlı bizi müzakirə edə sizi dəvət edirəm ki, sosial şəbəkələrdə xüsusilə Instagrama diqqət yetirəsiniz ki, ünvanladığımız suala düzgün cavab verən və maraqlı cavab verən insana özəl bir hədiyyə olacaq ki, bir çoxları qeyd edir ki, valla deyə bilmərəm, yəni bunu etiraf etmək də yaxşı bir fikirdir, amma söhbət sizin özünüzün fərziyənizdən gedir. Mütləq deyil ki, bizə alimlərin araşdırmasını deyəsiniz. Amma Orxan Zəkərgəyev deyir ki, çünki ürəyə yaxın deyil, ola bilər ona görə də solaxaylar az yaşayırlar. Amma bir fakt var, onu qeyd etmək istəyirəm ki, deməli Amerikanın John
Hopkins Universitetində aparılan 2005-ci ildə aparılan araşdırmaya görə böyük bir araşdırma aparılıb, hətta 300-dən artıq insan araşdırmaya cəlb olunub. Araşdırmaya görə ən varlı insanlar siz demə sola xayırlar imiş. Bax, bu da çox maraqlı bir faktdır, amma mən sizə faktları ötürürəm. Sizin isə sadəcə olaraq qalır bizə Instagramda sualımıza cavab vermək. Suala ən maraqlı cavabı yazın ki, daha sonra biz sizi canlı efirə qoşaq və əlbəttə sizdən də eyni zamanda hədiyələr sizə verək. Nəzərinizə çatdıracağım ki, biz təkcə maraqlı, tanınmış insanlardan deyil, həmişə peşəkarlardan da danışırıq. Amma elə bayram günlərində öz peşəsinə sadiq İsmail'la qalan... İsmail'la peşəkar. Düz deyirsən, İsmail bayram günündə çalışdı, bayram günü isə özəl bir peşədən danışdı, peşəkarı gedib çəkdi. O kimdir, heç bilirsiniz? O peşəkar Şaxta babadır. Gəlin onunla biz də tanış olaq. Bu dəfəki peşəkar rubrikamın qəhrəmanı, hamının, xüsusilə də uşaqların sevdiyi Şaxta babadır. Şaxta baba qəhrəmanımın hələ uşaq yaşlarından sevimli personajı olub. Gələcəyin peşəkar Şaxta babası hər il ondan istədiyi arzuları bir vərəqə yazıb yolkanın altına qoyarmış. Şaxta babanı görən kimi qaçırdım, qucaqlayırdım, edirdim. Şaxta baba da hədiyə verildi, maşın oyuncaqları verildi, samolyot verildi. İnana-inana olsun gəldim axırı ki, Şaxta baba oldum. Məktəb tədbirlərində həmişə müəllimləri ona Şaxta baba rolunu verirdi. İnstitutda da öz pozitiv əhvalı ilə yeni il günü ovqatı təlx olan, hətta kəsiri olan tələbələrin də eynini açırdı. Qəhrəmanım deyir, əvvəllər uşaqlar Şaxta babaya daha çox inanırdılar. Bacarıq olmalıdır ki, bu adamın sənəti olmalıdır ki, uşaq inansın ki, bu Şaxta babadır. Yoxsa gəlir, şiq-şiq şəkil çəkdirir, çıxır gedir, həvəs yoxdur işləməyə. Xarakterca mülayim təbiətli olan qəhrəmanım Şaxta baba şeirlərində bir dəfə də olsun balacaların qəlbini qırmayıb. Özüm üçün bir tədbirim var idi, maşın almışdım, böyük maşın. Hə, saxlamışdım özümü böyrümdə. Uşaq gördü, onu ağladı, tullandı, düşdü ki, mən ata onu istəyirəm, mən o maşını istəyirəm, bu Şaxta baba bu maşını mənə verəcək. Mən də fikirləşdim ki, varım da, hələ ki pulum var. Verim o hədiyə eləyim, geçsin. Elə o hədiyəni verdim, atası çıxartıb pul verə, dedim ki, o uşaq elə istədiyinə görə ona hədiyə eləyirəm, xahiş eləyirəm, pul zatıb vermə. Uşaqlarınsa arzuları bitməz, tükənməzdir, bəzənsə fantastikdir. Hətta böyük küknar ağacı boyda şokolad da istəyən olub peşəkarımızdan. O isə yorulmadan yeni il günlərində balacaları xoşbəxt etmək üçün dəridən qabıqdan çıxır. Elə bu yerdə soruşdum ki, sizdən ən əl çatmaz hədiyyə istəyən olub, peşəkarım qəhərləndi. Uşaq evində konsertdə olarkən balaca bir qızcığaz ondan istəyib ki, Məni heç nəyə arzum yoxdur, mənim anam olsun, atam yanımda olsun. Bu peşəkar Şaxta baba uşaqdan böyüyədək hamıya nəinki yeni ili, bütün bayramları doğmaları ilə keçirməyi arzu etdi. Bəs mən nə arzulayıram? Yeni ildə yeni peşəkarlarla görüşmək ümidi ilə İsmail Quliyev və Vüsal Həşimov. Uşaq nədir, fişək nədir? Məsələnə məhəl qoymayanlara dözənlər. Yanıq xəsarəti ola bilər, gözlərinə partlayıb düşə bilər. Balkondan aşağı balkona düşüb, qız uşağının başının yanması, evin yanması, mənzillərin yanması kimi fəsadlar barədə məlumatlar var. Belə məhsullara az yaşların maraq göstərməsi də sirr deyil. Uşağı var, körpəsi, xəstəsi var. Mən çox narazıyam belə şey. Uşaqları çox koruyur. Biz partlayıcı uşaq oyuncaqlarının o mağazalardan yığışdırılması işinin təşkilində bir qədər arxa planına keçmişik. Pirotexniki vasitələrin satışı Azərbaycanda ithalı və satışı qadağandır. Əhvalınıza xoş ovqat qatın. Niyam Səlami, Səidə Sultan və əlbəttə Firayla Oyan Azərbaycan. Bəli, dəyərli izləyicilər, efirimiz davam edəcək. Efirimizdə kimlər olacaq bax bu saatdan sonra? Əlbəttə Medera Hospitalın həkimi Reklamı unutmamısınız ki? Müəllim, bəli Azər. Eyni zamanda əgər sizin də plazma ferezlə bağlı hansısa bir sualınız varsa, indidən zəng edin, qeydiyyatdan keçin ki, daha sonra həkimə suallarınızı ünvanlayasınız. Və əlbəttə bizim dəyərli musiqili qonaqlarımız Niyam Səlami ilə Səidə Sultan bir neçə dəqiqədən sonra studiyamızda olacaq. Biz isə Azər düzdür, reklamları izləyək. Daha sonra elə burada Oyan Azərbaycanda hər kəsi Yuxudan Niyam Səlami ilə Səidə Sultan oyadacaq. Oyan
Ben Azərbaycanın ikinci saatında hər birinizi xoş gördük. Nədənsə çatdıracağım ki, bir neçə dəqiqədən sonra Medera Hospitalın terapevti Əlövsət Mirzəyə bizim efirimizin qonağı olacaq. Plazma feresdən danışacaq. Bununla bağlı suallarınız varsa, bax elə durmadan indi bu dəqiqə zəng edirsiniz bizə ki, həkimlə sualı ünvanlayasınız, cavabını alasınız. Amma biz sosial şəbəkədə, Instagramda sizə sual ünvanlamışdıq. Bax bu sualla bağlı bizim bir telefon zəngimiz var. Deyilənlərə görə maraqlı bir cavabdır. Deyirsən də hədiyyəni elə Mətanət xanım özü aparacaq. Amma gəlin görək cavab nədən ibarətdir. Sabahınız xeyir Mətanət xanım. Sabahınız xeyir olsun. Necəsiz? Siz necəsiz? Yaxşıyıq və mənə dediyənlərə görə çox maraqlı bir cavabınız var. Yəni həqiqətən mi solaxaylar? Qızım, mənim atamın 80 yaşı var. Vəsiqəsinə də baxa bilərsiniz. Özü də solaxaydı. Bayaq dediniz ki, az yaşayırlar, amma maşallah yaxşı yaşayır. Hədiyyəsini də sizdən gözləyir. Hər altıncı gün oturur, sizə baxır, xoşu gəlir. Deyir, sizə başıma düşmür. Ay, təşəkkür edirik. Adı nədir? Atanızın adını bilmək olar? Necə? Adın, atanızın adı nədir? Məmmədov Hacı Məmməd, Araysan oğlu. Aa, Məmmədov Hacı Məmməd, mən də burada salamlayıram atanızı. Allah ona can sağlığı versin. Bax, elə alimlərin də sübut elədiyidir ki, solaxaylar az yaşayır. Məncə o sualın cavabını elə atanız bariz nümunədir ki, sən demə yaşın və sağ və ya sol qoldan istifadə etməyə heç bir fərqi yoxdur. Və eyni zamanda çox sevindim ki, bugün siz bizə zəng etdiniz, maraqlı bir məlumatla paylaşdınız. Elə həqiqə yəqin ki, sizin olacaq. Ona görə də efirimiz bitər bitməz bizim verişimizin koordinatoru Gülnar xanım sizinlə əlaqə saxlayacaq ki, hədiyyənizi gəlib bizdən ala bilərsiniz. Hədiyyə sizin üçün də ola bilər, atanız üçün də ola bilər. Hədiyyə seçimi sizə bağlı 5 hədiyyəmizdən hansını istəsəz sizə qurbandır. Təşəkkürü bildirmək istəyirəm sizə. Çox sağ olun. Mən də sizə təşəkkür edirəm. Hələ mən səhər-səhər ürəyim açılır sizinlə danışanda. Çox sevindim. Yeni iliniz mübarək olsun. Xeyirli olsun inşallah. Çox təşəkkür edirəm. Təşəkkür edirəm ki, bu cür bizim bizə dəyər verən izləyicilərimiz var. Biz hər birini çox istəyirik. Və əlbəttə növbədə isə Medera Hospitalın terapevti Əlövsət Mirzəyevi dəvət etmək istəyirəm ki, bizimlə bağlı, mövzumuzla bağlı suallarımıza da cavab versin. Xoş gəlib, səfa gətirmişsiniz doktor. Necəsiz? Həmişə siz gələsiz. Çox şadam sizinlə tanış olmağa. Buyurun, əyləşin. Doktor, biz bu günləri sosial şəbəkədə bir mövzu qoymuşduq. Dedim, bəlkə siz də onun bir fikrini bizə deyəsiniz. Deyilənlərə görə, yəni alimlər sübut edib ki, solaxaylar sağ əlindən istifadə edən insanlara nisbətən az yaşayırlar. Sizcə bu belədir? Onların az yaşamağını... Özə tam 9 il az yaşayırlar. Yox, az yaşamağını deyə bilmərəm. Ancaq solaxay adamlar adətən sağ adamlara nisbətən bir dəfə yarım çox inkişaf eləmiş olur onların beyni. Aha. Bu dəqiqdir. Dəqiq məlumatı kim verə bilər? Əlbəttə ki, bizə peşəkar verə bilər ki, peşəkar həkim. Təşəkkürüm bildirəm sizə. Amma bugün biz solaxaylardan, sağalardan danışmayacaq. Bugün biz plazma ferezdən danışacaq. Və bununla da bağlı suallarınız varsa, bizə indidən müraciət edə bilərsiniz. Doktor, plazma ferez nədir ümumiyyətlə? Ümumiyyətlə, plazma ferez iki sözdən ibarətdir. Plazma və rezis deməkdir. Bu, plazma qanın maye hissəsidir. Bir də rezisi isə onun ayrılması, kənarlaşdırılması, yəni ayrılması deməkdir. Plazmaferez hələ çox uzun müddət tətbiq olunub, keçmiş metodlarla tətbiq olunub, yəni biraz sadə növlərlə. Belə ki, gimnastika yolu ilə, müxtəlif otlarla, müxtəlif rejim saxlamaqla, bu yollarla, sonra dərman preparatları ilə, hamam vannası, su vannaları, eskibidar vannalarından istifadə etməklə qanın təmizlənməsinə nail olunub. Plazmaferez qanın təmizlənməsi deməkdir. Və buna nail olublar. Ancaq bir məsələ var ki, o vaxtlar tətbiq olunan bu plazmaferez metodu qanın içərisindən lazım olan şeylər qalır. Lazım olmayanları isə kənarlaşdırılır təbii ki. Ancaq bunlar o vaxt kənarlaşdırıla bilmirdi. Qan təmizlənərkən onun tərkibindən lazım olan tullantıları kənarlaşdıra bilmədilər. Yenə qalırdı qanda, yenə qalırdı ver damarın içində. Ona görə də müasir metod, plazmaferez metodunu tətbiq etdilər, kəşf elədilər və bu yoldan da onlar qanın tərkibində olan tullantıları, onların tibbi adları var, mən yeri gəldikcə sizə işlədəcəm onları, hələlik tullantı deyək. O tullantıları orqanizmdən kənarlaşdırırlar. Bax, plazmaferezin məqsəd budur, bundan ibarətdir.
Ve sözünüzü kuvvet ve ben bir daha sizi izleyicilerimize təqdim etmek istedim ki, bugünleri bizim qonağımız Medera Hospitalın həkimi ve 1984-cü ilde Azərbaycan Tibb Universitetinin Müalicə İşi Fakültesinden mezun olmuş Əlifsət Məlim Mirzəyevdir. 2001-ci ilde namizədi disertasiyasını müdafiə edib tibb elmləri namizədi adına layık görülmüştür. Elmi tədqiqat, hematologiya ve qan köçürmə institutunda kiçik elmi işçi olarak fəaliyyətə başlamışdır ve baş həkim vəzifəsinə qədər də yüksəlmişdir bizim dəyərli doktor. Nə xoşdur bizə ki, biz bu cür insanla birlikdəyik. Və siz də əlbəttə ki, çəkinmədən, utanmadan Medera Hospitalına müraciət edə bilərsiniz ki, həkimimizin qəbuluna yazılmaq üçün və eyni zamanda suallarınızı isə elə isti-isti Oyan Azərbaycanda ünvanlaya bilərsiniz. Doktor, plazmaferezin üstün cəhətləri bəs nədir? Plazmaferezin üstün cəhəti ondan ibarətdir ki, bunlar müalicə vaxtı çox uğurla tətbiq olunur. Doğrudur, plazmaferez dərman preparatları ilə müalicəni heç də ehtiraz etmir, yəni imtina etmir bundan. Əksinə, plazmaferezi dərman müalicəsinə tətbiq edəndə onunla bir yerdə o dərmanların gücünü artırır, müalicə vaxtını daha da tezləşdirir. Çünki orqanizmdə müəyyən xəstəliklər var ki, bunların başqa müalicə yolları yoxdur. Məsələn, tutalım ki, aterosklerozdur, piylənmə gedən insanlardır. Bunlarda aydın məsələdir ki, xolesterin qanda nisbətən çoxdur və bu xolesterinlər qanların divarlarına hopurlar və damarın mənfəzini azaldırlar və bununla da qanın qanın o fırlanması deyək də ona qanın sirkulyasiyasını azaldır. Bundan sonra qan təzyiqi ola bilər və müxtəlif qan ürək xəstəlikləri baş verə bilər ki, bunları aradan qaldırmaq üçün dərman preparatlarından istifadə etdikdə onlar yalnız o damarın xarab olmasını deyək də onu biraz ləngidə bilər. Amma plazmaferez tətbiq etməklə həmin xolesterini damardan çıxardıb kənarlaşdırmaq olur ki, bu da xəstənin sağalması üçün effektli daha üstündür. Bəs hansı xəstəliklərdə istifadə olunmalıdır? Müasir dövrdə təbabətdə demək olar ki, plazmaferez təbabətin bütün sahələrində uğurla tətbiq olunur. Məsələn, tutalım ki, gastroenteroloq xəstəlikləridir. Yəni, mədə bağırsaq xəstəliklərdir ki, burada müxtəlif qida vasitəsilə və yaxud da ki, başqa bir yolla orqanizmə hansısa bir infeksiya, intoksikasiya yaradır və bunları orqanizmlə təmizləmək üçün mütləq plazmaferezə müraciət olunur. Sonra ginekologiyada müxtəlif xəstəliklər var, bilirsiniz, müxtəlif viruslar var ki, sitomegalovirusdur, toksoplazmadır, rubelladır, herpesdir. Bunların hamısı orqanizmə düşmə ehtimalı var. Hələ bundan başqa ola bilsin ki, müəyyən infeksiyalar, urogenital yolla keçən infeksiyalar keçir. Bizim hörmətli xanımlar bu xəstəliklərə düçar qalırlar. Və bildiyiniz kimi, hamilə xanımlara da dərman tətbiq eləmək biraz çətin məsələdir. Bəli. Ona görə də onların yeganə yolu qalır plazmaferez metoduna əl atmaq. Bundan başqa müxtəlif deməli endokron xəstəliklərdə, şəkərli xəstələrdə bildiyimiz kimi onlarda da müxtəlif metabolitlər əmələ gəlir, müxtəlif toksinlər əmələ gəlir və bunları da kənarlaşdırmaq üçün yenə də onkoloji xəstəliklərdə şua və kimyoterapiyadan bilirsiniz ki, istifadə edirlər. Bunların qalıqları sonra xarab olmuş, yəni defektini olmayan hüceyrələr var, parçalanmış hüceyrələr, toxumalar var ki, bunların orqanizmdən kənarlaşdırılması üçün yeganə yol plazmaferez yoludur. Nevrologiyada olur. Bütün deməli təbiətin növlərində bundan uğurla istifadə edirlər. Bax elə plazmaferezin üsullarından doktorun əlbəttə işindən biz Medera Hospitalda da tanış olduq ki, bizim Alo 103 rubrikamızın aparıcısı Tural bu haqda daha ətraflı danışmaq istəyir. Gəlin izləyək, daha sonra yenidən bərabərik. Medera Hospitalda hər ay Türkiyədən dəvət olunmuş tüm növ rekonstruktiv əməliyyatlar, birinci, ikinci, üçüncü dərəcəli yanıqlar, anadan gəlmə qüsurlar, dovşan dodaq, mamoplastika və s. əməliyyatları uğurla həyata keçirməkdədir. Medera, tibbdə yeni era. Son illər təbabatda bir çox xəstəliklərin müalicəsində müasir üsullarından geniş istifadə olunur. Onların sırasından qanın təmizləmə proseduru xüsusi yer tutur. Bu müalicə üsuluna plazmaferez deyilir. Metodun mahiyyəti, orqanizmə hər hansı bir spesifik dərman preparatları yeritmədən toksin maddələri qandan ayırmaqdır. Çox gözəl də effekt alınır. Bu həm ginekologiyada, həm dəri zöhrəvi xəstəliklərində, andrologiyada, infeksion xəstəliklərdə,
Demek olar ki, bütün təbabətin, bütün sahələrində bu plazmaferiz metodundan istifadə olunur. Prosedur zamanı istifadə olunan alətlər tam steril olur. Onu da qeyd edək ki, qanın təmizlənməsi üçün nə xüsusi müayinəyə ehtiyac var, nə də yaş məhdudiyyəti qoyulub. Hətta insanda hansısa xəstəlik yaş qeyd edilərsə, məcburi plazmaferiz tətbiq olunur. Xəstəlik varsa bu yaşından asılı olmayaraq bu tətbiq olmalıdır. Təbii ki, bir 10 yaşından sonra daha uğurla, daha ürəkli bu məsələni həllələmək olur. Yəni, plazmaferizi həyata keçirmək olur. Yaş həddi 70 yaşa qədər qoyulur. Ancaq lazım gəlsə, ondan yuxarı yaşlı adamlarda plazmaferiz etmək mümkündür. Heç bir təhlükə yoxdur. Müalicənin effektini daha da gücləndirmək və sağalma prosesini tezləşdirmək üçün həkimlər bu metoddan geniş istifadə edirlər. Bəs plazmaferizin əks təsiri və ya fəsadları varmı? Ümumiyyətlə, plazmaferizin əks göstərişi, fəsadları olmur. Çünki bu sadəcə olaraq qanın təmizlənməsidir. Qanın tərkibində olan artıq maddələr, yəni toksiki maddələr, metabolitlər, allergenlər, hansı ki bədənə allergiya verirlər, toksin zəhərlərcə təsir göstərirlər. Bunlar bədəndən çıxırsa, nəyə görə bunun fəsadı olmalıdır? Əksinə, xəstə bu proseduradan sonra əvvəlkindən çox gümrah özünü hiss edir, çox yaxşı əhvalı, xoş əhvalı ruhu ilə də ayrılıb gedirlər. Bax, elə bu gümrahlığın, xoş əhvalın sizi həmişə müşahidə etməsini istəyirsinizsə, çalışın ki, 40 yaşından sonra ildə bir dəfə plazmaferiz proseduru keçəsiniz. O zaman özünüzü infarkt, insult və digər təhlükəli vəziyyətlərdən sığortalamış olarsınız. Bütün oyananlara uzun və sağlam ömür arzusu ilə Tural Əhmədli və Vüsal Həşimov. Bəli, təşəkkürümüzü bildirmək istəyirəm Turala. Həqiqətən də maraqlı söhbətə görə və eyni zamanda nəzərinizə çatdırmaq istəyirəm ki, bu günləri bizim qonağımız Medero Hospitalın terapevti, hematoloqu Əlövsət Mirzəyevdir və eyni zamanda 1984-cü ildə Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsinin məzunu olmuşdur. 2001-ci ildə namizədlik dissertasiyasını müdafiə edərək tibb elmləri namizədi adını almışdır. Elmi tədqiqat hematologiya və eyni zamanda qan köçürtmə institutunda kiçik elmi işçi olaraq fəaliyyətə başlamışdır və baş həkim vəzifəsinə qədər yüksəlmişdir. Doktor, nə soruşacaqdım ki, ümumiyyətlə, bax, plazmaferizin fəsadları varmı? Hər hansı bir fəsadı? Bilirsiniz, əgər plazmaferiz qan təmizlənməsidirsə, burada fəsaddan təbii ki, söhbət gedə bilməz. Çünki özünüz düşünün, əgər evdə nəsə... Düzdür, biz o haqda sujetdə danışdıq, Tural danışdı. Amma deyirəm ki, dinləyicilər, izləyicilər hal-hazırda bir də sizin dilinizdən eşitmək istəyir. Çox gözəl. Qanın təmizlənməsi prosesində istifadə olunan hər bir şey bir dəfəlikdir və təbii ki, onu xarici ölkədən alınır, hər bir şey. Hətta o iynə ki, qoşulur veynəyə, ona qədər hər bir şey xarici ölkədən alınır və bir dəfəli istifadə olunur. Və orada istifadə olunan o materialların hər biri, demək olar ki, 95% plastik materialdandır. Yəni, o təkrar istehsala gedə bilməz, təkrar istifadəyə gedə bilməz. Və bir də burada... Mütləq şəkildə o pasiyentlərimiz yoxlanılır, təzyiqləri, pulsları yoxlanılır, nəbzləri yoxlanılır və onlarla anamnez toplanılır. Hansısa bir xəstəlik keçiribmi və bugünkü vəziyyəti nə cürdür? Əgər sağlamlığı ona icazə verirsə, biz onu plazmaferiz edirik. Və bunun da üstün cəhətləri nədir? Bir saat ərzində, cəmi saat yarım ərzində heç bir dərman preparatı işlətmədən istifadə olunur və xəstə gəldiyindən də gümrah gedirlər. Nə gözəl. Heç bir təhlükədən, heç bir ağrıdan söhbət ola bilməz. Və yaşın da məncə heç bir önəmi yoxdur, düzdürmü? Yaşın da önəmi yoxdur, doğrudur. Elə ola bilər ki, məsələn, biz təxminən 70 yaş sərhəd qoyuruq, amma tutaq 75 yaşında bir nəfər gəldi, istəmirik, onu arzulamırıq, zəhərləndi. Ya allergi oldu. Bunu vəziyyətdən çıxartmaq üçün yeganə yol plazmaferizdir. Məcburuq. Bir də var, profilaktik olaraq kimsə istəyirsə ki, bu qanını təmizləsin, onda yaş həddinə biz fikir veririk. Bax, ona görə də dəyərli doktorumuza müraciət edə bilərsiniz ki, müraciətə gəlincə nəzərinizə çatdıracam ki, Medero Hospital daim sizin yolunuzu gözləyir, həftənin 7 günü, günün 24 saatı çalışır. Doktorumuzun qəbuluna yazılmaq üçünsə 012-992-yə zəng edərək doktor Əlövsət müəllimində qəbuluna yazıla bilərsiniz. Amma telefon xəttində bir dinləyici, izləyicimiz var, sualını ünvanlamaq istəyir. Buyurun, Rəfiqə xanım, eşidirəm sizi. Salam, sabahınız xeyir. Sabahınız xeyir, Rəfiqə xanım. Yeni iliniz mübarək olsun. Həkimi də salamlayıram, sizi də salamlayıram. Təşəkkürlər. Hər gün verilişinizə qulaq asırıq. Mənim həkimə bir sualım var. Buyurun. Mən davleniyam düşmür. Hastayanlı 230-a qalxır davleniyam.
Böyrəyimdə daş var 7 millet. Bir de varikoz xəstəsiyəm damarlardan. Operasiyada olmuşam, xeyir yoxdur. Nə qədər dərman, iynə, sistem yazılır, xeyir eləmir. Həkimlə məsləhət almaq istəyirəm. Ki plazmaferez oluna bilər, yoxsa yox, bu cür xəstəlikləri olan bir insana? Bir dənə sual olar mı? Xanımın çəkisi çoxdur mu? Çəkiniz nə qədərdir? Yaşın? Çəkiniz. Çəkim 87 kilo. 87 kilo. Yaş da yəqin çoxdur. Yaşınız da yəqin. Yaşınız 61. 61 yaşı var. Hə. 87 kilodur. Təbii ki, bu xanımın... Təşəkkür edirik. Təşəkkür edirik sualınıza görə minnətdarım. Amma bu xanımın çox güman ki, tərkibində, qanının tərkibində lipoidlər çoxdur, yağlar çoxdur, xolesterin çoxdur. Bu da ona yardım eləyə bilmir. Bir də görürsünüz, özü dedi ki, böyrəyimdə daş var. Yəni bu qanı təmizləyən təbii orqanlar, böyrəkdir, qaraciyərdir, ağciyərdir. Artıq sıradan çıxıb. Artıq bunlar sıradan çıxıb. Bu xanıma demək olar ki, mütləq lazımdır. Mütləq lazımdır ki, plazmaferi. Çünki böyrək artıq daş var, yaxşı süzmür, qaraciyər öz işini görür. Bu xanımda çəki biraz artıqdır. Təbii ki, yağlar gəlib qaraciyərin o filtrini tutub, loru desək, mütləq şəkildə o xanıma lazımdır onu. Bax, ona görə də Rəfiqə xanım, elə siz ki, sizin kimisinin simanızda olan insanlara bu cür xəstəliklərdən əziyyət çəkirsinizsə, doktor da dedi ki, bir mənalı olaraq sizin plazma ferizə ehtiyacınız var ki, 012-992-yə elə indidən zəng edərək doktorumuzun qəbuluna yazıla bilərsiniz ki, daha sonra doktor efirdən çıxar-çıxmaz yenidən işləsiniz. Bəli, bir başa işə gedir. Bir bazar günü çalışmırıq da, belə deyək, bəzi həkimlər çalışır, bəziləri çalışmır. Lazım olsa bazar gündə işləyirik. Bizim Medeira Hospitalı elə bir idarədir ki, istənilən vaxt xalqımızın xidmətindəyik. Və təşəkkür etmək istəyirəm buradan əlbəttə ki, dəyərli dostum Medeira Hospitalı və bir dəfə bir məna olaraq qeyd edəcəm ki, həftənin 7 günü günün 24 saatı bizim dəyərli Medeira Hospitalımız sizin üçün çalışır, sizin sağlamlığınız üçün çalışır və hətta bəzən özüm düşündüm ki, mütləq gərək özüm də gəlim, bir yoxlanışdan keçim ki, ola bilsin bəlkə mənim də ən azı müayinədən keçməliyəm ki, bilim, ehtiyacım var plazmaferizə yoxsa yox. Çünki özüm öz həkimim deyiləm axı, mənim özümün də öz həkimim olmaq üçün peşəkar həkimlərə ehtiyacım var ki, bu da sizsiz. Buyurun qızım, gəlin, bizdə tək o bir nəfər, iki nəfər deyil. Bizdə elə bir işçi yoxdur ki, elə bir məsuliyyətsiz olsun. Onlar sizi çox yüksək səviyyədə gülər üzlə qarşılayacaqlar. Bizdə hər şey ailəvi, mehriban, çox belə yüksək səviyyədə. Mən özümü deyil, mən eyni zamanda evlatlarımda Medeira Hospitalı etibar etmişəm. Özüm dəfələrlə əməliyyat olunmuşam, evlatlarım sizdə əməliyyat olub, ailə üzvlərim olub. Ona görə mən Medeira Hospitalı çox sevirəm və bu gün də sizinlə ilk tanış oldum. Çox sevinirəm ki, bundan sonra artıq dostluğumuz daha uzun müddətli olacaq. Tez-tez efirimizə qonaq gələcəksiniz. Təşəkkür edirəm və bir də nəzərinizə çatdırıram ki, bu günləri Medeira Hospitalın həkimi, terapevti, hematoloqu Əlövsət Mirzəyev bizim efirimizin qonağı idi. İnşallah gələn efirlərdə böyük məmnuniyyətlə görüşərik. Təşəkkür edirəm sizə. Buyurun. Təşəkkürlər. Amma sizin nəzərinizə çatdırıram ki, artıq musiqili qonaqlarımızın dəvət etmə vaxtıdır ki, musiqili qonaqlardan bayaq çox gözəl anons etdim ki, kimlər olacaq? Qonağımız var. Fanatlar. Hazır olun. Fanatlar hazır olun, çünki hal-hazırda buranı coşduracaq, səs-küyə səbəb olacaq. Niyam Səlami və gözəllər gözəli Səidə Sultan bizimlə bərabərdir. Xoş gəlib səfa gətirmişsiniz. Artıq əl-ələ gəlirlər. Salam, bala. Sabahın xeyir. Paxılıq eləyirəm, mən əl-ələ tutacam. Gəlin elə əl-ələ tutaq, əl-ələ gözəl. Ağlar və qaralar komandası. Necəsiniz, hədə çıxan? Sabahın xeyir. Xoş gəlmişsiniz. Can. Can. Əqqablarımı paxıllıq elədim. Elə səhərdən, sənə acıq giymişdin bu günləri belə. Bu gün hərə bir-birinin acığına təzə əqqabı giyir. Gözdə belə başqa bir. Düşmən ayağa baxıram, əslində mən əqqabı xəstəsiyəm. Ölürəm. Elə mən. Qurbandır sənə, istəyirsən belə. Salidim, onu aparım səni, sən də seç. Apar, mən özüm seçim. Sən xəbərin var ki, sən. Sən mikrofonun var da. Hə, qəhrəman adamsan. Hara görmürəm. Qəhrəman adamsan, xəbərin var. Nə mənada? Səhər-səhəri biz iki gətirmişsən bana sən. Bu canlı ansamblına sən. Valla qəhrəman adamsan, mən sənə deyim. Xəbər verin, mən bu həftədə artıq hər gün tezdən oyanıram. Çünki bacıların indi il dönümünə əlaqədar olan efirində bir həftədə aparam. Odur ki, mən bu gündə 7 gündür səhər tezdən yuxudan oyanıram. Səhərləri elə Xəzərdə açıram, gecəni tez yatırsan. Yatmıram, gecə saat 1-də yatmışam, səhər saat 4-dən 5-dən oyağam. İndi görün, mən oyağamsa, siz niyə musiqiçilərin oyanıb gəlməyəsiniz, sən mənim xətlərim? Musiqiçilər gecə yatırsan, biz musiqiçilər. Bu səhər işindir. Səsimiz səhər açılır axı, çox gecə açılır. Yox, hayırdır oradan. Səhər açılanda bəndə. Səhər üçün gəldik də, bacı oxuyacaq. Hələ bugün danışacaq, görürsən Amerikada, Fransada. Fransa, İtalya. Nə oyunlar çıxartmışsan, o haqda birazdan. Bəlkə ifa alaq, səhərsə bir canlı ifa. Gəl qızım, canlı yox, gəl bəlkə duetimizi oxuyaq.
oxuyaq sonra. Ha, yaxşı. Buyur, buyur, əlbəttə, buyur. Ürəyiniz nə istəyir? Gel, şaxta baba, qarınız, gel burada duraq. Bura sizindir. Mən yolxanın dibində qarmış qarmış. Hər axşam sahildə yalnız kəsib hepikimizi düşündüm. Sanki yıldızlar dalgalar gecələr bəndən seni soruyor. İnan sanki yastıqlarım belədən dəniz hap soruyor. Nerelerde kaldım bensiz nasıl oldum neler oluyor. Bir şans ver. Mən hər dəfə bax bu eşidirəm, bu mahnını hər dəfə də vırılıram, hər dəfə də fərqli-fərqli sevirəm mən bu mahnını. Özdə ölən mahnı yoxşamıram mən sizə. Yox, valla ölməyəcək özdə. Hər dəfə də qulağısında qulağa, yəni bezdirən mahnı kimi gəlmir. Baxmayın ki, sizdən sonra bir çox... Allah qırdı, eşələdi, çıxartdı mahnını. Baxmayın ki, sizdən sonra bir çoxlar duet oxudu da, amma nədənsə bu duet hamıdan çox tutdu və hamıdan da çox uzun ömürlüdür. Burada kim eşidir, mənə eşitsin. Yəni, nəyə görə deyim, heç vaxtı, nə səhid olsun, nə mən olum, efir vasitəsindən heç vaxtı biz həmkarlarımıza heç vaxtı da, yəni bir onun bostanına atlası bir daş... Yə, mən arada atıram. Gələndə bilirim, düşdü, daş arada düşdü. Mən, amma səmimi etiraf edəyək ki, bu duet alındı da, qardaş. Alındı, yəni bundan sonra mən duet hələ... Başqa duet ortağı görmürəm. Amma yaxşıdır da, bax biz bir duet çıxartdıq, nə qədər müğayənə dostlarımız duet çıxartdı. Yəni, onun özü də bizim üçün... Həvəs aldınız da insanlara. Hədə, yəni bir sağlam rəqabətdəsiniz. Yox, mən də kiməsə baxıb sağlam rəqabət edirəm. Bax, misal ki, səhər-səhər gəlib gələn kimi deyinirəm. Bunu deyirəm, aranjmanı elətdirməli, sən mahnı mən qalın, mən onları. Yəni, bunu, bax budur, sağlam rəqabət olun ki, anı, bax, yeni il çıxdı da, mahnını çıxdı. Bir gözəl mahnı gəlir. Növbəti duet gəlir. Yox, hələ duet yox. Duetimizə hələ qoymuşuq qırağa. Hələ duet, bir dənə gözəl mahnıdır sizə deyim ki, o uşağın adı nədir? Hə, mən də yadımda qalmır, oğlanım. Murad? Murad. Murad adınca cavan uşaqdır. Çox qəşən yazır. Yəni, bunu deməliyəm də, bunu deməliyəm.
Başqa bir nəfəs, başqa bir elə. Muradlarını tapmısın sosial şəbəkələrdən? Muradı bağ Elvin tapıb. Üzüm deyil, üzüm deyil. Axtarıb araşdırıcım. Bunun başında, bunun canında bilsən nələr var. Oy, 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 dinmə bacı bilərlər. Canında nələr? İzrail dilidirsən bilir, Amerika dilidirsən, talışdırdırsən bilir. Nə istəyirsən bilir. Dil yoxdur. Bax, indi görüm o mağının nə ilə bağlı olacaq? Sevgi ilə, məhəbbət ilə, küsünlük ilə, paxıllıq ilə, söz ötürmək ilə, nə ilə olacaq? Yox, yox. Yəni, elə xarakterli mahnıdır ki, səydə üçün yazılıb. O paltar var, bax, indi misal girmişsən, deyirsən ki, bu sənə yar, bu sənə. Yəni, o mahnı qızın bunluqdur. Mən həmişə deyirəm, üzr istəyirəm, sözü qızım. Mən Niyam elə bir dostumdur ki, ay Allah, tır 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 gözləyəməsin. Gözləyəməsin. Hə, Niyam mənim elə bir dostumdur ki, yəni, mənim show biznesdə belə dostum olmadı. Yəni, bax, səmimi sözümdür ya. Yəni, mən görməmişəm o dostluğu ki, hansısa bir dostum mənə görə narahat olsun ki, filan şey qaldı ya, filan, bu məndən çox narahatdır mənə. Qalıb, ama baxın, filan verib, belə eləməsin. İnan, sən yox edin. Səhər-səhəri gəlməmsin. Aləmi qatıb burada bir-birinə ki, Səidə gecikib. Gəlməmsin, mən içəri girəcəm. Səidə anı. Hələ sən zarafat elədi, mən Niyamı dəvət eləmişəm, Fransa kanallara gedirəm, misalçı o gün bu səbəb gedib gəzirdi, Fransa Mitteran idi, gəzirdi. Qonşu kanallara gedmişəm, orada mənə sual verirlər ki, Hədir, bu gün sizin nəsəm yamtək? Dedim, başım çıxmadı, sən bu reçeli mənə tökürməmişsin. Artıq səyidin alışmışım. Nəsə belə, dirəm, hə, ola belə, dirəm, valla mənə də sevindirir ki, doğrudan da yaxşıdır da, orada... Demək ki, tutubu da, sizin ikisinizin dueti birlikdə tutubu. Xarakterimiz tutubu ona yerə, ikimiz də tank. Açıdan sonra toya gedirik, bak gedir sənə, müsaadə edirlər ki, gəl oturun bu masada. Uzaqdan baxırsan, görürsən, səni dürsən, sən alın. Başqa yerdə 30-dur da, yəni bu olur da. Yəni necə, öz insanımın yanında, sənə uyğun, yəni aba havanda olan insan olanda, mən efirdə də olanda çubu görürsün, çox rahatam. Çünki öz, necə deyərlər, özümüz idi. Fira, dəyərli dostlarımızın vaxtıdır. Düz deyirsən, Azər, əgər rahatçılıqdan danışırıqsa, niyəm də çox gözəl. Azər hal-hazırda yuxarıda əyləşir və bizə mənə tez-tez ötürmələr edir ki, dostlar haqqında danışmağı unutmayın. Və hal-hazırda elə bizim sağlamımızı və rahatçılığımı biz hara etibar edərik sualını versəz, deyəcəm, Mədər Hospitalı və nəzərinizi çatdıracağım ki, demək, yanvar ayının 9-u, 10-u, 11-u, 12-si tarixində Türkiyədən dəvət olunmuş plastik rekonstruktiv cərrah Profesor Əlrıza Ergogen tərəfindən üzgər məsələn aplastika, göz qabağı estetikası, söz vəzi estetikası, abdomen plastika, liposaksiya, qol bud nahiyəsinin estetikası, boyun dərisinin plastikası, dovşan dodaqlı, qurt ağız, çənə rekonstruksiyası və s. bu kimi əməliyyatları çox uğurla həyata keçiriləcək ki, həkimimizin qəbulunu artıq indidən yazılmağı sizə tövsiyə edirik. Nəfəs almanızda problem var, tez-tez baş ağrıları, qulağınızdakı küy sizi narahat edir, o zaman vaxt itirmədən müraciət edin Medera Hospitalın direktoru və otolaringoloqu Dr. Qəhrəman Qəhrəmanova. Burun, boğaz, qulaq, boyun, uşaqlarda və böyüklərdə bütün əməliyyatlar qapalı endoskopik üsulla həyata keçirilir. Eyni zamanda sizə dəyərli dostum Saloğlu'dan danışmaq istəyirəm və qeyd edəcəm ki, 2017-ci ildə Saloğlu bütün qiymətlərə ciddi dəyişiklik elan elədi və hər kəsi öz məkanına dəvət edir. Belə ki, 2 mebel dəsti yataq otağı və qonaq otağını siz 1037 azayına yalnız Saloğlu'dan əldə edə bilərsiniz. Bunun üçün Ulduz 1441 zəng edin, evinizə yaxın olan Saloğlu'ya bir baş çəkin. Dəyərli dostumuz, taksi 24 şirkəti haqqında sizə danışım ki, Ulduz 24-24-də zəng edirsiniz, taksi sifariş edirsiniz. Əgər bu sifarişi siz mobil telefonlara, xüsusilə Android və iOS tipli mobil telefonlara yüklənmiş proqram vasitəsilə etsəz, sizin balansınıza bonuslar hesablanacaq ki, növbəti gedişatlara görə pul ödəməyəcəksiniz. Və eyni zamanda bizim dəyərli dostumuz, taksi 24 şirkəti sizə Minget xidmətini təklif edir ki, əgər haradasa bizim taksini görsəz, o zaman əl edirsiniz, Minget, əyləşib gedirsiniz. Niyə? Çünki
taksidə olan xüsusi sayğac vasitəsilə pul ilə pul barəsində sürücü ilə sövdələşmə etməyə ehtiyacı qalmayacaq və istədiyiniz məkana ucuz və sərfəli qiymətlə gedəcəksiniz. Bu xidməti sizə bizim Taksi 24 şirkəti Ulduz 24-24 təklif edir. Bana her şey senin.
həqiqətən də. Əlbəttə, buyur. Qardaşlar, çox sağ olun. Səhər səhəri siz isti yorğandan çəkib gətirmişsən, mənə maladır. Valla, həqiqətən də alqış düşür. Çünki həqiqətən çox gözəl ifa edirlər. Hələ bek vokalçılar var, demirəm? Hə, güləyin yaraşıqlı olanlar. İnşallah. Bizim Nailə xanım Mir Məmmədinin, yəni bizim bəstəkarın, annemizin annesi. Onun yəni yanında olan uşaqdır. Biri də bizim bu uşaq, Tahir qardaşımız. Bizim həm də musiqiçi dostumuzun həmkarının bacısı oğludur. Ay, nə gözəl. Bacımın bacısı oğludur. Musiqiçilər də onda. Hə, musiqiçi ailəsi. Hamısı buradadır. Hamısı məndən başqa. Nə gözəl, həqiqətən də çox xoşdur və çox sevinirəm ki, bugün bizimlə bərabərdirlər. Və eyni zamanda bizim verilişin gözəl bir adət-ənənəsi də var ki, hər dəfə yazır, siz keçən bizdə olur, mən oyun oynamışdım sizinlə yoxsa yox. Oynayaq, oynayaq. Davaya, davaya. Oynayaq, gələk, qalib bu dəfə kim olacaq? Davaya, qalib özüm olacaq. Səhidə yoxsa, niyəm? Səhidə əyləşirsən, əlbəttə ki, mənim yerimə cığallıq eləmək yoxdur. Baxmaq söhbəti yoxdur. Demək belə, sözlərə gəlincə başlayırıq niyəm səndən, qayda qanunu bilirsən, Səidə danışmadan niyəm, sən Səidəyə sözləri başa salmalısan. Amma hansı sözü, bax bu sözü, danışmadan, sakit. Başa sal görək. O nə deyil? Oxu da. Oxu da deyil. Şey, maşını doldururlar, belə şey, nasos. Ay, aferin sənə. Bu qız çox şey bilir. Aferin. Baxma, baxma, baxma. Bax bura. Aha. Bu nə dəyidir? Xəttin başa çıxmırsan. Oxuma. Hə, mən o yazılardan başa çıxmıram. Hə, xəttim, xətti yaxşı yazacağım çap hərfləri ilə. Medal. Hə. Məktub. Sonra? Apoçtalo. Aferin, aferin, aferin. Bunu da bilməlisən də. Deyin, necə deyim onu? Mən necə deyim ki? Azər yazma düşdü. Lampa. İlham. Göstər də. Necə deyim sən onu? Elə bir şey, elə bir şey deyil. Veriliş gedir, verilişdə. Verilişdə nə ola bilər? İşıqlar yanır. Sonra, bax sənə bir dənə, biz belə deyədik, cığalçı üçün bir balaca yol verdik, ipucu verdik ki, verilişin daxilini, verilişin nəsiz təsəvvür, ümumiyyətlə kanalı, nəsiz təsəvvür etmək olmaz, kanalı. Aparcı. Sonra. Oxuyansı. Sonra. Sonra nə bilmi, canlı təsəvvür eləmək olmaz. Aparcısız da ol, aparcı olmasa cici kimsə gəlir. Aparcı nə deyir verilişin ortasında? Hər reklamlar deyir. Aferin. Nə bilmi? Reklamı unutmamışsınız ki, Azər deyir onu. Reklamı unutmamışsınız ki. Aferin, bəli, bəli, Azər. Biz unutmamışdıq, Səidi unutmuşdun. Səidi. Vay, vay. Quş. Qarqa. Qarqa. Qartal, qarqa. Bəyə quş. Aferin, quş, quş, qartal. Niyə bir dənə o simanı elə deyə Fürcü xaçma mı deyə? Hayır, çoxmuşsun. Sən özü çevir o kamerayı, bir dənə o göstərir. Bəyquşu sən necə göstərirdin? Nə gözəl bəyquş idi bu arada. Heç bir şirin bəyquş olmamışdır. Quş deyildir, xalis bəyquşdur. Yerimizi dəyişirik, yerimizi dəyişirik. Niyəm, sən gələk burada buyur. Vay, mən meymunluqlarım başlayacaq. Başlayacaq. Səidə, sən biləm ki, ürəkdən başlayacaqsan. Səidə ilə azlaşıqa idmanı gedirik. Buyur, Səidə. Başa sal görək, niyama bu nədir? Bıçaq. Qaşıq. Cığallıq eləmə ağzına demək. Qazan. Yox, pişirilən bir şey, yiyilən bir şey. Cığallıq eləmə. İçində şey var. Danışma. Bor. Aferin. Ama ben çıxalıq elə, bizdə eləsin. Yox, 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 demədim ya. Yox, özmədim. Beli belirlədim. Hər şey üçün nə edəsən? Səhədə, sən danışma. Vot. Robot. Sonra? Səhədə ilə başlandıq ki. Tır-tır özlə. Səhədə, mən də başa çıxmadım, səncə başlandırsan onu. Bir var tır-tır, bir də var tır-tır-tır. Aha, onun cıqalları bax. Orta,
azərkeşlər kütləsi əyləşib. Dəyəli redaktorunuz İlhamə xanım. Oradan bu yana deyilə çıxarı verəməyin. Ya, ya, ya. Ən traktor be. Afərin, afərin, afərin. Heç olmasa, heç olmasa. Başa sal görək bu bursu söz nədir? O nədir? O sen yox. Ben nasıl olabilirim bura? Niye başa sala bilmirsən? Başa sal ki, o necə gedirsən, hə? Öskürə. Derman. Hə. Hə? Aptek. Aferin, aferin, aferin. Bunlar lalın dilini anası bilər. Lalın dilini lal bilər, dala. Hə. Cığallıq eləməyim, mən başa salacağım sənə. Bu qələm on, belə oxşar. Yəni, insanlar da belə tez-tez ciddiləni dəyişirlər, bu arada sənə də deyim. Bak, yerişi belədir, bak. Yerişi belədir, hə, yerişini göstərir. Ha, bu qay. Əllər də belədir, bak. Tuz bana. Yo, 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 bu formada, bak, belə gedir, ağacın üstündə. Ama biz deyirik, ya, biz göstərik. Şofada geçsin böyle şey. Quyruqda böyle. Meymun da, meymun ki. Bak, hə? Yo, meymun belə gedir. Meymun əllər var. Əlincəyə deyirsən, o deyil. Ağacın üstündə olur, belə, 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 əllərdə toşdur, bak, belədir, belə, o belə tüpürcəklə belə şey götürür, hə, ağzı ilə, ona, adı nədir ona? O tüpürcəklə götürür, götürür, nə qədər? Hə. Ay, o nədir? Hə, bax, bax, sənə baş salır, Aysa. Belə olur, belə olur. Aha. O nədir? Yəni, rəngi tez-tez dəyişir də. Hə, də, ona, nədir? Nədir onun adı? Krakadil rəngi. Krakadilin balası, çətənkələ kimi. Krakadilin balası bu qələmundur. Zira. Yəni, xamilyon bu qələmun. Azərbaycan. Bu qələm. Zər qələm. Məni öldür, ha. İstirsən belə. Məni sənə bu qələmun özürdə bax. Mən gördüm ki, bu qələmun halsəyi vardır. Yəni, hədəm mən dediyim də anca olur. Bələmə düz, səhədə düz başladı. Xamilyonda tez, iki saada dirkədənə qədər. İki saada, ağazdır. Eyni zamanda rəngin tez-tez dəyişir. Hətta bəzi insan, o bu qələmun valla bir çox insanlardan yaxşıdır. Çünki bu rəngin dəyişəndə görür ki, bu rəngin dəyişdi. İnsanlar dəyişəndə görmür. Heyvanlar o kanala baxan adam. Hə, bu animal kanal. Allah, Allah, Allah. Biz görməmişik, biz elə heyvanlar, elə heyvan var ki, bir də oradan da biz sən, mən görməmişik onu. Yəni, elə bir heyvanlar var ki, mən mat qalıram, mən mat qalıram. Hətta bu yaxında bir dənə heyvan görmüşsün, balaca oğucun boyu da meymunda doxşur, meymun da deyil, pandaya doxşur, panda deyil. Elə istədim onu alım gətirim evə, dedim görürsün onu xayrıza sifariş eləsəm, itib eləyər burada. Amma o qədər maraqlı video görüntülər var ki, həqiqətən də sizə bizim bir Facebook rubrikamız var. İstəyirəm onu göstərim ki, bir az baxaq gülək əylənək, axı əsr gülməyin yer zamanıdır. Gəlin birlikdə Facebook-u izləyək və gülən məqamlarımızı da əlbəttə bizim dəyərli operatorlar lentə alsınlar, görək Niyamın səyidə burada nə edəcək. Xaricilərdən. Ev yenicə təmirdən çıxın, mənzərisinə də söz ola bilməz. Bizdə. İki balam ölsün, sən bir dağın onun gözəliyinə bax. Sən vuracaq bir dağın. Uşaq nədir, pişək nədir? Məsələnə məhəl qoymayanlara dözənlər. Yanıq xəsarəti ola bilər, gözlərinə partlayıb düşə bilər. Balkondan aşağı balkona düşüb qız uşağının başının yanması, evin yanması, mənzillərin yanması kimi fəsadlar barədə məlumatlar.
Var. Belə məhsulları az yaşların marağı göstərməsi də sirr deyil. Uşağı var, körpəsi, xəstəsi var. Mən çox narazıyam belə şeyə. Uşaqları çox körüyür. Biz partlayıcı uşaq oyuncaqlarının o mağazalardan yığışdırılması işinin təşkilində bir qədər arxa plana keçmişik. Pirotexniki vasitələrin satışı Azərbaycanda ithalı və satışı qadağandır. Pronto. Yo, efimiz kurtarmayayım. Reklamı alalım. Reklamı alalım.
Ha, gece umursun anımıza. Ha, ha uyan da. Gittim. Vaxtımız var. Mən dedim reklama çıxana qədər rahat ifa eləyərdi. Nə qədər var reklamlara qədər vaxtımız yoxdursa? 2 dəqiqə olmasa, 2 dəqiqə mahnı. 3 dəqiqəyə yaxın vaxtımız var. Düz 3 dəqiqə. Gəlin bir dənə də canlı oxuyaq, sonra gedək reklamlara. Reklamlardan sonra siz bizlə bərabər seçin. Qonaq. Səhini oxudun. Qonaq. Oxu. Davay oxu məndə sən. Vaxtın keyfi qurtardı. Ha, deyir ki
kapına gelmişim yine. Al bu yetimi bine. Reklam. Bəli, əlbəttə ki, efirimiz davam edir. Verilişimizin üçüncü saatini artıq start verdik. Və Niyamın bizə bir hədiyəsi var. Niyam? Hədiyə ekskluzivdir. Mən bu mahnını oxumaq istəmirdim bugün. Çünki sən o qədər pozitiv başladın ki, maşallah, maşallah. Pozitiv ola. Hə. Demək, bu yay mahnısı. Mən yaya bunu hazırlamışam ki, Allahın köməkliyini yayda bunu. Kliplə, hə, kliplə, zadla, hər şeyə bir yerdə. Sondan ayaq istəyək. Özümüzü yayda kimi hiss eləyək, istini gəlsin. Hepsi yayda yox, soynaq. Mahnı isə gəlsin. Yox, mən bayrı bir özüm oxuyuram. Buyur, mahnımız gəlir və biz özümüzü yayda hiss edirik. Oyan Azərbaycanda artıq hava çox istidir. Çox. Niyə? Çünki burada Səidi Sultan və Niyam Səlami var. Çox ekskluziv sənin üçün oxudum, amma heç yerdə oxumayacağım, çünki yay üçün hazırlamışam. Yay üçün hazırlamışam. Ona görə də, amma sənin əhval ruhiyyəni gör. Qızım, heç sənə eyləşmə, zəhmət olmasa, Allah heç mikrofonsuz. Dən sən də bir bu qəşəy mahnı oxu. Mikrofonsuz oxuyun da, nə olar? Xudan ürəyin nə istir oxu günən də? Oxuyum, gəlsin onda. Nəfəsin dərməsin, yaxşı, dərmək istəmirəm nəfəsin. Dur, gəlsin. Deyir, arda-arda mahnılar oxumaq istəyirlər.
yana yana kün oldum. Bir gözele kul oldum. Yana yana kün oldum. Bir gözele kul oldum. Kuş dili bilmeseydim bağında bülbül oldum. Kuş dili bilmeseydim bağında bülbül oldum. Dur gel dur gel gel yanıma heyran. Teşekkürler. Siz bugün burada neyinirsiniz? Siz bugün... bugün niye gelmişsiniz? Öz aramız değil mi? Sizinle kaşın... Burada tek oturabilirim. Darıxar sizə. Elə stüdyan kaşın elə almışsınız ki, ben həqiqətən belə bir şey sevirəm ki, bu qanı gələndə elə öz evindəki kimi özünü hiss edir. Öz evində. Mən öz evimdəyəm. Vallahi öz evimdəyəm. Mən... Xəzər bizim evimizdə. Mən Xəzərin baldızıyam. Pis deyil, pis deyil bu arada. Amma bax, yəni bir şey deyim də, insanlar var ki, hər şeydən, yaxşı mənalı deyim də, yəni hər şeydən tutub yapışmağı sevir, istifadə eləmir. Mən inanırsız, heç də... Ona qədər Allah ürəyə görə verir. Allah qədər, deyilsələr gələcəm, deyilsələr, ha özümü öldürüm ki, bax, mən də burada yaram, nə bilim. Amma öz aramızda getdin Fransa necə gezdin gəldin? Şəkillər bu arada, gündəlik fotoreportajlar, video reportajlar, heç izləyiciləri darıxmağa qoymadın. Mən də sənin səhifini izləyirəm bu arada ya. Onu alıb. Əsas papaltar idi. Hə, əsas oydu. Qız, qız Fransada, İtaliyada daha... Maqayını da patlamadın, çabadan qoymayın. Qız mobiliyyəti niyə sinir? Amma sənə deyim Fira, doğrudan... gözəl bir ölkədir, gözəl bir, gəzmək yaxşı şeydir, yəni insanın həm fikirləri başqa cür olur, həm dünya görüşü artır, mənə elə gəlir ki, hamı arzu edirəm ki, gəzsin. İnsan gəzəndə daha çox müasir olur, yəni gəzməyəndə, evdə oturanda... Çox gəzən çox bilər deyirlər, də bax. Evdə oturanda da qurtdan quş olur. Haralara getdin, Eyfel Gülləsinə getdin, çıxdın? Mütləq şəkildə getdim. Sən də yəqin oradan o məşhur sosial şəbəkələrdə yayılıb, selfilərdən çəkdin Eyfel Gülləsində. Yox, oxuyurdum. O, Şanzalize. Biraz da fransız Şanzalize. Qız orada, qız orada. Amma ləzzət elədi. Gedirsən hansı bir ölkəyə, istərsəməz elə bil ki, bədahədən insanda oxumaq gəlir deyim.
Ya, hə, İtalyanlar üçün oxudun. Hə, oranı video çəkmişdi, mənə göndərdi. O qədər mən ləzzət elədi ki, o da ani, ürəyini. Ani, can, gətir çayımızı, can, ani, gəl. Ani, ani oldu oxumağımı. Gətir, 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 əmici, gəl, gəl, çayımızı gəl. Orada bir qız var, dedi ki, mən Bakı, Azərbaycan, gələk səhər mahnısı üçün ürəyim gedir də. Mən də balaca ona zümzümə eləyəndə, bir də gördüm, ah, İtalyanlar səhər deməzdə bizə cana yaxın insanlardır ya. Yəni, Azərbaycanlara bənzərliyi var nəsə belə. Nəsə var da kişilərində bənzərikdiyim qadınların, amma çox belə... Öz evinizdəki kimi, öz evinizdəki kimi, necəsiz mi bilə bilə bilə? Hə, necəsiz mi ya? Gördüm, gəlir səhərə qulaq belə edin İtalyanları. Dedim, ha, niyə oxumuram ki? Hə, başladım. Oxudum. Gəlir səhər, bir də gördüm, rəyləri getdilər. Çox ləzzət elərdi, yəni, mən baxıram videodan, görürəm ki, mən ləzzət elirdi o... Bu da ürəkdən elə bil ki, İraq-ıraq 10 ildir bunu türmədə saxlayıb o mikrofon verilməyəcək. Yəni necə? Yenicə ifa edilməyə başlayıb. Özüm ki, daha Azərbaycanlı yəni. Doğrudan necə? Bax, Parsabaddan mənə Nasir İrandan, Təbrizdən. Yəni istədim ki, Fira, yəni maşallah biz hara gedirik səhidənə? İran Azərbaycanlılarına salam deyirəm, minnətdaram sizə, yazırsınız. Xoş sözlər yazırlar. Hətta oradan durub bura gəlirlər ki, mənə qulaq asmağa Fira. Yəni, valla, mən onlara minnətdarım. Bayramlarda da, yeni il bayramında da gəlmişdilər. Noruz bayramında gəlirlər, dinləyirlər. Ona görə də minnətdarım olaraq. Elə yeni ilə söhbət düşmüşkən, sosial şəbəkələrdə bir çarxınız yayıldı ki, Niyam Səlami qoca bir dənə şaxda baba. Səidə Sultan da maşallah onun nəticəsi yerində olan arıq cılız bir dənə qar qızıydı. Necə keçdi yeni işəndi bu arada? Fira, başa sala bilmirəm. Sən o balaca paltarın, ciciş paltarın var ya, ağ rəngində balaca qəşəni çıxmışdın ha. Mən onu, sağ olsun bizim Elnarə dostum var. Ha, Elnarə Bəkirova. Elnarə Bəkirova, onun qeymi idi. Mənim də kostümü çıxmış. Ha, Niyamın da kostümü yəni ki, ikimiz də eyni. Çox gözəl idi, çox. Sənin əli o tacıbı demirəm. Ya, minnətdarım. Ya, doğrudan o qız bizdən əziyyət çəkdi, həm səhidə ilə bizdən. Sağ olsun. Əziyyət çəkdi. Mişa, o dərzimiz Mişa, ha? Mişa, ha. Çox sağ olsun. Amma sənə deyim ki, Fira, çox uğurlu alındı. Bax, sözü kəsirəmiyəm. Bir dənə bir səhniyə bir dənə avro ötürmüşdük ki. Yəni ki, indi elə bir... Bir anlıq qıraqdan Fira baxsaydı onu səhnəyə. Mən baxırım sosial şəbəkələrdə bu arada, sən paylaşırsan. Elə bir ki, mənim bacımın toyudur, ya Niyamın bacısının, qardaşının. Məclisin içində elə girmişdi, hamımızı bir-birinə dostlaşmışdı. Elə biraz qovumlarımız lazım. Oran müdürəti, cəmat, hamısı da mənə görə nədir, belə Səhidə sənin nə qədər çox Bu arada buradan... Dəyərli dostlarımızın vaxtıdır. Nazər və buradan elə bütün hər kəsə səslənmək istəyirəm ki, bundan sonrası tədbirlərdir. Bax, Novruz bayramı ərəfəsi gəlir, 8 mart gəlir. Tədbirləri başqalarına etibar edincə, bax, bu iki cütlüyə etibar edir. Əmin olun ki, məclisi elə ələ alacaqlar. Elə ələ alacaqlar ki, həqiqətən də sözü söhbət edəməyəcək. Ekskluziv bir söz deyim, 8 mart üçün, mart ayı üçün gözəl bir konsert hazırlamaq istəyirəm. O konsert yəni İnşallah. Tacın başında gedir. Tacın başında. Konsertə gedən zamanda bizim dəyərli dostlarımızı dəvət etməyi unutmuruq. Bəlkə Mədər Hospitalından çox gözəl bir xəbərim var sizə ki, yanvarın 16-sı və 22-si tarixində Almaniyadan Ingolstadt Hospitalından aparıcı mütəxəssis kimi fəaliyyət göstərən nevropatoloq tibb elmləri namizədi uzman Samir Həşimov tərəfindən kəskin və xroniki baş ağrıları, miqren, epilepsiya, huşun itirilməsi, beyin insultu, beynin qanamaları və s. bu kimi xəstəliklər müayinəsi və müalicəsi keçiriləcək. Harda? Əlbəttə ki, Madeira Hospitalda. Parkinson xəstəliyindən əziyyət çəkirsiz, o zaman müraciət edin Madeira Hospitalına. Hər ay Türkiyədən dəvət olunmuş neyrocərrah tərəfindən Parkinson xəstəliyinin müayinəsi və əməliyyatı həyata keçirilir. Madeira. Tibbdə yeni era. Zamanda dəyərli dostumuz Saloğun artıq bu il 17 illiyi tamam oldu. Bax, bu münasibətlə də bütün qiymətlərdə ciddi endirimlər var. Və eyni zamanda yataq otağı və qonaq otağı ikisi bir arada 1037 azeynə yalnız və yalnız Saloğluda.
bir xəbərim var sizə Taksi 24 şirkətindən. Belə ki, mobil telefonunuza istər Android, istər də iOS tipli mobil telefonlara yüklədiyiniz proqram vasitəsilə siz taksimizi artıq bonuslardan, sifariş edərək bonuslardan da yararlana bilərsiniz ki, bu bonuslar hesabına siz artıq növbəti ödəmələrinizi pulla yox, elə bonuslardan edəcəksiniz. Eyni zamanda Minqet xidmətdə fəaliyyət göstərir ki, əgər siz bizim taksini, Taksi 24 şirkətinə məxsus olan Ulduz 24-24 taksisini şəhərin harasında görsəz, əyləşin, minin gedin və sayğac vasitəsilə də istədiyiniz yerə rahat gedəcəksiniz və qiymət sövdələşməsi də sürücü ilə etməyə ehtiyac qalmayacaq. Ona görə də Taksi 24 şirkətimizə təşəkkürümüzü bildiririk. Zamanda əlbəttə buradan informasiya dəstəkçilərimiz Trendaz, Milaz və Daz saytlarına təşəkkürümü bildirmək istəyirəm. Növbətə isə əlbəttə dəyərli bir dostumuz var. Yəni ki, bu yeni il ərəfəsində siz də eşitirsiniz. Şəhərdə partapartlar, o səsli küylər, bu pirotexnika vasitəsilə. Əvvəlkinə baxanda az idi, amma deyirlər uşaq nədir, fişəng nədir? Amma sizə deyim, dövlət səviyyəsindəki o Allah canlarını sağ eləsin, bayramlarda dövlət səviyyəsində çıxırsan ki, o tapbatukda o fişənglər onun öhtü ama biri, o bu onun cibine atır patladan. Onu yani biliyorsun yani böyle şeyler olur. O şey nedir? Yani böyle satırlar. Yani uşaqlar ondan necə deyirlər? Həddindən artıq pis tərəfə istifadə edir. İndi görək bu haqda məlumatım yoxdur. Bu haqda bizə Sərvər məlumat verəcək. Məlumatım nədir? Mən kətdə yaşayan adamam. Sərvər, buyur gəl Meqapolisdə və deyə görək. Eyni zamanda bir məlumat ver görək ki, vəziyyət necədir? Bax şəhərdə. Qonaqlarımızı salamlayıram, sizi salamlayıram. Təşəkkür edirəm, buyur. Deməli, bu bayramdan sonra mən belə bir fikrə gəldim ki, nə yaxşı ki, bizim peşəkar həkimlərimiz var, tibb personalımız var. Niyə görə? Yəni bu bayram günlərində də həkimlərə də ehtiyac olur, yoxsa necə? Həkimlərə təbii ki, ehtiyac olur. Bu partapart səslərindən sonra adam özünü də elə kişədə görəndə elə bilirsən ki, hansı ekstrem filminin içindəsən də belə. Amma öz aramızda biraz ekstrem yaşamaq dəyər, yeni il ərəfəsində. Dəyər, amma çox biraz da. Yəni, amma bir məsələ də var ki, şəkillərə baxın, xahiş edirəm. Bu şəkillərdə sonra məncə o biraz fikrinizi dəyişəcək sizdə. Operatorumuz icazə versəydi, biz onları görəcək. Aha, şam ağacları. Bəli, bunlar şam ağaclarıdır. Bu yeni ildə evlərdə qurulan şam ağaclarıdır. Və yəni məncə fikrinizi dəyişəcəksiniz. Onun başındakı bir qəribə bir varlıqdır. Nədir o, bilmirəm, bir dəqiqim deyin görəyə o şam ağacının başındakı nəyidir. Ay Pira, məni qınamıyor. Məni qınamıyor. Bu cəmaat, biz yolkanın başında Türkün məsəli 5 ulduzlu həmişə ulduz olardı. Qırmızı yanardı. Hətta gözün başı yolkanın üstündə neynir? Drakon, belə... Nə bilim, əcaib-əcaib şeylər qoyulur. Yəni, buna görə deyirəm ki, bu şam ağaclarını görəndən sonra, yəni, həqiqətən də həkimə ehtiyac olur. Və buna görə də... İnsan fikirlərdə. Amma eyni zamanda düz deyirsən, bəli, bax, bu mini, bu partlayış səslərindən də biz yəqin ki, bu bayram vaxtı şəhərimizin mərkəzi küçələrinin əski olmadı, düzdür mü? Bəli, əski olmadı, elə biz də işıqlandırmışıq onu və bir məsələ də var ki, bu pirotexniki vasitələr ki var, bunları nəzər almalıdır? Ölkəyə qeyri-qanuni yollarla gətirilir və bunlarla, yəni həm təhlükəlidir həyatımız üçün, həm cərmələr oluna bilər, həm satan şəxsləri, alan şəxsləri və bir məsələ də vətəndaş mövqeyi ortaya qoymalıyıq bunlarla mübarizə aparmaq üçün. Sən düz deyirsən, Sərvər, elə istəyirəm ki, dəyərli qonaqlarımızla da elə birlikdə sujetimizi izləyək. Daha sonra bizim növbəti bir qonağımız olacaq ki, onu da dəvət edəcək. Gəlin, baxaq, görək ki, bu günləri Sərvər bizə Meqapolisdə sos siqnalını nəyə verib. Yeni ilin gəlişini hər kəs özünə məxsus və yadda qalan şəkildə qeyd etməyə çalışır. Artıq ənənə halına alan və az qala bir sıra bayramlarımızın rəmzinə çevrilən pirotexniki vasitələrdən həddindən artıq istifadə isə... Yaxşı deyil, ona görə ki, hamı narahat olur, uşaq narahat olur, böyüklər narahat olur. Belə münasibətim yaxşı deyil. Bayramdır, bayramda ateş uşaqlıq olar. Uşaqlı daha çox istifadə edirdi, indi böyüdüyüz öncə ona çəkilmişik. Yəni, bir günə görə, bayrama görə ən azından mənim fikrimcə onlardır. Yəni, düz narahatçılıq olur əhali üçün. Amma gənclər üçün məncə vacibli bir şeydir, əyləncək üçün istifadə oluna bilər. Həm təhlükəlidir, həm də ki, narahat edir. Bunun yaşlısı var, qocası var, uşağı var, körpəsi, xəstəsi var. Mən çox narazıyam belə şey. Uşaqları çox körüyür. Biraz onları başa salmaq lazımdır ki, eləmək olmasın. Çox təəssüflər olsun ki, bu pirotexniki vasitələr hər il yeni il qabağı və digər bayramlarda Azərbaycana qeyri-qanuni yollarına gətirilir. Çünki bu pirotexniki vasitələrin satışı Azərbaycanda ithalı və satışı qadağandır.
Bakı Şehir İcra Hakimiyyətinin ayrıca sərəncam var. Bəli, qadağan olsa da bəzi işbazların qanunsuz yolla ciblərini doldurmaq həvəsi hələ də qalmaqdadır. Bayrama saylı günlər qalmış Bakı Baş Gömrük İdarəsinin əməkdaşları tərəfindən ölkənin iri ticarət mərkəzlərindən bir neçəsində əməliyyat keçirildi və nəticə? Əməliyyat zamanı müxtəlif tipli pirotexniki vasitələrin satışı ilə məşğul olan şəxslərdən ümumilikdə 53.200 ədəd booking vasitələr aşkar edilərək götürülüb. Partlayıcı uşaq oyuncaqlarının satışının qadağan edilməsi ilə bağlı Bakı Şəhər İcra Hakimiyyəti başçısının da sərəncamı var. Uzun illər məsələyə nəzarəti həyata keçirən Bakı Şəhər Ticarət və Xidmət Departamenti isə demək olar ki, bu yöndə yoxlamaları dayandırıb. Çünki ölkə prezidentinin sahibkarlara verdiyi hüquqlarla bağlı olaraq, yoxlamaların dayandırılması ilə bağlı olaraq və üstəlik də lisenziyaların verilməməsi ilə bağlı, lisenziyaların ləğvi ilə bağlı olaraq artıq vəziyyət bir qədər dəyişilibdir. Bakı Şəhər Ticarət və Xidmət Departamenti artıq mağazalara daxil olmur, orada yoxlamalar aparmır və ona görə də biz partlayıcı uşaq oyuncaqlarının o mağazalardan yığışdırılması işinin təşkilində bir qədər arxa plana keçmişik. Qurumun sözçüsü onu da əlavə etdi ki, departament bu işi yalnız o halda həyata keçirə bilər ki, səyyar şəkildə kimsə onları əllərində satırlar, mağazaların qarşısında, metroların giriş-çıxışında, qəzet köşklərinin həmdəvərində və digər yerlərdə. Biz həmin vaxtı deməli onları müsadirə eləyib məhv eləmək hüququna malikik. Biz bunlar həm də biraz belə deyək təhlükəli uşaq oyuncaqları sayılır. İnsanların səhhətinə, yaşlı insanlara, balaca uşaqlara çox pis təsir göstərir. İnzibati Xətalar Məcəlləsində o cərimələr 80 manat müəyyən olunubdur. Belə məhsullara az yaşlıların maraq göstərməsi də sirr deyil. Tələbatın azalması və satışa şərait yaratmamaq üçün təhsil ocaqlarında maarifləndirmə işlərinin aparılması da vacib sayılır. Axı məhz bu bayram günlərində mərkəzi küçələrdə xanımların yanından keçərkən nəsə partladıb, sonra qəhqəhə ilə uğunan gəncləri çox görürük. Görünür onlara vaxtında uşaq nədir, fişəng nədir məsəlinin anlamını izah etməyiblər və bu dırnaqarası əyləncənin mümkün fəsadları haqda onların məlumatı yoxdur. Hər yeni il ərəfəsində bu pirotexnika vasitələrindən azad istehlak icraına çox sayda şikayətlər gəlir və balkonundan aşağı balkona düşüb qız uşağının başının yanması, evin yanması, mənzillərin yanması kimi fəsadlar barədə məlumatlar var. Bundan yanı xəsarəti ola bilər, gözlərinə patlayıb düşə bilər, müxtəlif xəsarət ala bilərlər. Ona görə ki, çox diqqətli olsunlar. Biz də tam səyimizlə işləyirik, çalışırıq ki, heç bir çağırış cavabsız qalmasın və tıxac olan yerlərdə bizim briqadalarımız start vəziyyətində yanırlar ki, vaxtında və tez ünvanlara çatsın. Ancaq görünür, bu ünvandakılar qadağalara baxmayaraq, əmindirlər ki, bir neçə saatdır qədəm qoyduğumuz yeni il bayramını necə deyərlər, parta-partsız, səs-küysüz, tüstüsüz keçirmək olmaz. Deməli, pirotexniki və tez alışan mallarla mübarizədə müvafiq qurumlarla yanaşı vətəndaş mövqeyinin nümayiş olunması da vacibdir. Hər kəsə yeni ildə sağ və salamat olması arzusu ilə Sərvər Abdullayev, Vüsal Həşimov. Fira, qəbulumuzdur. Nazər, qəbulumuzdur və bayaq da qeyd eləmişdim ki, bizim efirimizin çox özəl bir qonağı var ki, belə ki, Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin yol hərəkətinin təhlükəsizliyinin təbliği və ictimai qurumlarla əlaqələr bölməsinin rəhbəri polis polkovniki Vaqif Həssədov bizimlə bərabərdir. Xoş gəlib, səfa gətirmişsiniz Vaqif bəy. Xoş gördük. Hər vaxtınız xeyir. Vaxtınız xeyir. Buyurun, buyurun. Sizi, rəhbərliyinizi, komandanızı yeni günü münasibəti ilə təbrik edirəm. Təşəkkür edirəm, Vaqif mən. Buyurun, əyləşin. Ümumiyyətlə, formada olan insanları çox sevirəm. Və hər dəfə düşünürəm ki, ümumiyyətlə, formada o insan digərlərindən daha çox nə ilə seçilir? Qanun qaydanı bilməklə, eyni zamanda səhər yuxudan oyanmaqla problemi olmur. Niyə? Çünki artıq bunlar onların vərdiş halını alıb, düzdürmü? Doğrusu desəm ki, hərbiçi heç də yanılmaram. Hər halda hərbiçilərin başqa sahədə olan işçilərlə fərqi onların geyim formaları ilə yəni əlaqələndirilir. Hər halda bugün başqa sahələrdən fərqləndirilməsi üçün biz də polis əməkdaşı olaraq bu geyim formamızla başqalarından fərqlənirik. Ona görə də hərbiçi nizam intizamı, hərbiçi davamiyyəti bu olmalıdır və söz yox ki, seçilmək üçün və yaxud funksional vəzifələrin yerinə yetirilməsi ilə bağlı
tələblərin nəzarət edilməsi və görülməsi ilə bağlı bu formalar seçilməlidir. Çox gözəl. Vaqif mən ümumiyyət soruşmaq istəyirəm ki, 2016-cı il necə yekunlaşdı? Yəni, yol hərəkəti ilə bağlı soruşuram. İnşallah ki, qəzalarımızın sayı ötən illərə nisbətən daha da azalmağa doğru gedir, yoxsa tam fərqlidir vəziyyət? Çox güman ki, 2016-cı ilin yekunlarına dair arayışla rəhbərlik tərəfindən kütləvi informasiya vasitələrinin informasiya veriləcək. Ancaq qısaca da olsa sualınızı cavablandırarkən qeyd etməliyəm ki, 2016-cı il doğrudan da uğurlu illərdən biridir. Xüsusilə yol polisi əməkdaşları ötən 2016-cı ilin göstəriciləri ilə bağlı belə deyək, yol qəza hadisələrinin sayının aşağı düşməsi, eyni zamanda ölüm faktlarının sayının azalması ilə bağlı daha da belə deyək, işlərini gücləndirir. Eyni zamanda hadisələrin daha da aşağı yenməsi üçün əllərindən gələni əsirgəmir. Bu da əlbəttə ki, yol polisinin məqsədli və vaxtında keçirdikləri tədbirlərin hesabınadır. Eyni zamanda kütləvi informasiya vasitələrinin nümayəndələri də sağ olsun ki, 2016-cı il ərzində təbliğat işlərinin aparılmasında sırf dövlət yol polisi əməkdaşlarının yanında oldular. Vaxtında düzgün, qərəzsiz təbliğatın aparılması əlbəttə ki, hadisələrin sayıca aşağı düşməsinə təsir göstərir. Vaqif mən, son vaxtlar nədəsə siz eşidirik ki, əsil yol terroru yaşanır. Yəni, bilmirəm, ancaq ötən ilin sonuna aid mənim məlumatları gördük və sizin dediklərinizi nəzərə aldıqda, bəli, görürük ki, bu həqiqətən də ya mediada olan ajatajdır, yoxsa ola bilər ki, bir reallıqdır? Bilirsiniz, avtonəqliyyat, sürücü, piyada, yol varsa hadisələr qaçılmazdır. Ancaq mövcud vəziyyət, mövcud şərait tərəfimizdən təhlil edilirsə, birbaşa açıq aşkar demək olar ki, biz hadisələri sıfıra yendirə bilərik. Bunun üçün əlbəttə yol hərəkətində mədəniyyət səviyyəsi formalaşmalıdır. Hər bir hadisəni təfərrüatı ilə araşdırdıqda görürük ki, 99% yol hərəkəti haqqında qanunun tələbinin pozulması ilə bağlıdır. Yəni, idarə edilən nəqliyyat vasitəsinin növündən, markasından asılı olmayaraq, onu idarə edən sürücünün hansı formada idarə etməsindən asılıdır. Yəqin ki, mən fikrimi izah edə bilirəm. Bəli, bəli. Yəni, açıq-aşkar görürük ki, bəli, hadisələrin baş verməsi sırf tələblərin pozulması ilə bağlıdır. Ona görə də təbliğatın mütəmadi aparılması, insanlara yol hərəkəti haqqında qanundan bəhs edən praktiki tədbirlərin düzgün çatdırılması təbii ki, hadisələrin sayının azalmasına təsir göstərir. Bundan başqa, hər bir hərəkət iştirakçısı ən azı başqa sahələrdə bir bilgisi olmasa da yol hərəkəti haqqında qanundan bilgisi olmalıdır. Çünki ən azı olduğumuz yerdən müxtəlif istiqamətlər üzrə hərəkət etdikdə hərəkət iştirakçısı qisminə çevrilir. Yəni, avtomobil idarə edirsə sürücü, piyada hərəkət edirsə piyada, avtomobildə sürücü yanında hərəkət edirsə, artıq biz sərnişin qismində oluruq. Deməli, funksional vəzifəmizi ən azı yol boyu bilməliyik. Bunun üçün tələblər var. Konkret olaraq bu tələbləri biz özümüz könüllü olaraq yerinə yetirməliyik ən azı. Ona görə ki, heç olmasa öz təhlükəsizliyimiz təmin olunsun. Eyni zamanda unutmaq olmaz ki, bu gün yol hərəkəti haqqında qanun və bu qanundan irəli gələn tələblər şübhəsiz ki, yerinə yetirilməsi üçün nəzərdə tutulur. Və hər kəs kimliyindən asılı olmayaraq bu tələblərə uyğun hərəkət etməlidir. Sürücülər hal-hazırda, deyək ki, svetoforun qırmızı işığında piyadaların keçməsini təmin edirsə, şərait yaradırsa, eyni zamanda piyadalar da svetoforun qırmızı işığında dayanmış sürücülərə şərait yaradıb sərbəst keçmək üstünlüyü verməlidir. Və bəzən olur ki, düzdür, çox gözəl, belə bu haqda danışacağım, amma dəyərli izləyicilərimizi üzmə tutuyum, alamaq istəyirəm ki, əgər sizin də hər hansısa bir məsələ ilə bağlı yol hərəkəti qaydasında hansısa bir məsələni aydın bilmirsinizsə, onunla bağlı suallarınızı ünvanlaya bilərsiniz ki, çünki Vaqif mən buradadır, peşəkar buradadır, sizin bütün suallarınızı cavablandıracaq əlaqə nömrəmizi bilirsiniz. Vaqif mən, bəzən deyirlər ki, sürücülər bir çox hallarda yol hərəkəti qəzaları zamanı aslında sürücüləri günahlandırırıq, amma bir çox hallarda var ki, piyadalarda da bu problem yaranır. İndi sürücülər hər dəfə deyirlər ki, günahkar biz deyilik, piyadada da günah var. Bu arada, bax, bu münaqişəni aradan qaldırmaq üçün, günahkar kim olur daha çox, sürücü yoxsa piyada? Doğrudan da sualınıza görə təşəkkür edirəm. Hər halda hesab edirəm ki, bu təbliğatı vacib olan bir sualdır. Bugün desəm ki, sürücü-piyada münasibətlərində artıq sürücülər xeyli peşəkar, belə deyək, səviyyə çatıblar.
Yəni piyadaların hərəkətinə konkret yol verilməsində sürücülər demək olar ki, fərqlənir, seçilir və düzgün qərar qəbul edilir yol hərəkətində avtomobil idarə edərkən dükan arxasında. Hal-hazırda əsas nöqsanlardan biri piyadaların sürücülərin hərəkətinə şərait yaratmamasıdır. Bu gün açıq etiraf etmək lazımdır ki, elə 2016-cı il ərzində piyadaların avtomobillərlə vurulması ümumi hadisələrin 58%-ni təşkil edir ki, bu artıq çox ciddi bir siqnaldır. Bəli. Çox narahatçılıq doğuran bir haldır. Hər halda piyadaların avtomobillərlə vurulması faktlarının qarşısının alınmasında əməkdaşlarımız mütəmadi tədbirlər keçirir. Bəzən simulyantlar da olur, özünü yalandan atır maşının qarşısına. Təbii, belə faktlar da tərəfimizdən araşdırılır. Söz yox ki, Bakı şəhər ərazisində qoyulmuş kameraların köməyi ilə hərəkətə nəzarət edərkən bu və ya buna bənzər halları biz çox sadə formada aşkar edə bilirik. Ancaq ən azı tələsirdim, görmədim, bilmədim kimi ifadələr işlətməklə məsuliyyətdən yayınmaq istəyən piyadalar söz yox ki, düşünməlidir ki, belə faktlar onları məsuliyyətdən azad etmir. Yəni, ən azından piyada yolu ilə avtomobil yolunun kəsişməsində piyadalar xüsusilə diqqətli olmalı. Bəli. Yaxınlaşmaqda olan nəqliyyat vasitəsinin hərəkətini, sürətini təyin etməyi bacarmalıdır. Eyni zamanda sürücülər piyadaların hərəkətinə şərait yaradır. Dayanır ki, onlar rahat keçsin, belə olduğu zaman piyadalar da rahat keçməyə üstünlük verməlidir. Nəinki, onlar da belə deyək, sürücüləri çaşdırır. Yaxınlaşmaqda olan avtomobilin qarşısından qaçmağa üstünlük verir ki, bu da sürücü dözdür. Əgər təsəvvür etsək ki, sükan arxasında hələ yeni sürücüdür ki, hansı ki yeni sürücülük məktəbinə gedir, dərs alır və yaxud da ki, sürücülük vəzifəsini yeni əlinə alıb təcrübəsi azdır. Bax, bu problem yaradır. Amma indi bizə bir çox zənglər gəlir və zənglər də nə ilə bağlıdır? Bu yol hərəkəti qaydalarının son zamanlar edilən dəyişikliklər və cərimələrin məbləğləri ilə bağlı ki, kəmər hal-hazırda qiymətini bilmək istəyirlər və yaxud da ki, digər bu cərimələrlə bağlı hansısa ki, dəyişikliklər olunub. Bu haqda məlumat verə bilərsiniz? Əslində, son illər yol hərəkəti haqqında qanuna və inzibati xətalar məcəlləsinə edilən əlavə və dəyişikliklər yol hərəkətində nizam-intizamın yüksəldilməsinə təsir göstərib. Açıq etiraf edilməlidir ki, vaxtı ilə təhlükəsizlik kəmərlərindən istifadə edilməməyə görə cərimə məbləği 15 manatdan 20 manata dək idisə, hal-hazırda bu rəqəm konkret olaraq 40 manat məbləğindədir. Bax, indi gəlin yenə də ötən illərin, yəni ötən dövrlərdə tərtib edilmiş protokolları müqayisə edək. Vaxtı ilə təhlükəsizlik kəmərlərindən istifadə etməməyə görə 15-20 manat cərimə tətbiq edirdiksə və bunun sürücülər tərəfindən konkret olaraq istifadə edilməsi faiz dərəcəsi aşağı idisə, hal-hazırda cərimə məbləğinin yüksəlməsi eyni zamanda yol polislərinin gündəlik tərtib etdiyi inzibati protokolların təhlili demək əsas verir ki, hal-hazırda ölkə üzrə ən azı 40% təhlükəsizlik kəmərlərindən istifadə edir. Bu çox gözəldir. Telefon xəttində bir dinləyicimiz var, izləyicimiz var ki, mobil telefonda çox gözlətmək istəmirəm. Rüstəm bəy, buyurun, biz sizi eşidirik, sualınızı ünvanlaya bilərsiniz. Alo. Bəli, Rüstəm bəy, sabahınız xeyir. Sabahınız xeyir. Mən dünənləri saat 7-yə işləmiş. Bəli, bəli, buyurun, eşidirik sizi. Telefon xəttində əlaqəmiz ki. Təəssüf. Neftçilər metrosunun yaxınlığında, ara məhlələrdə deyil. Bir də ki, Neftçilər metrosu ərazisində, Neftçilər metrosunun yaxınlığında ara məhlələrdə maşını saxlamışdı. Yəni, heç bir yol hərəkəti qaydasını pozmurdu və ara məhlədə olduğu üçün çıxıb görüb ki, maşını evakuator aparıb, xəbərdarlıq olmadan aparıb. Bu nə dərəcdə, qanunudur yoxsa qanunsuzdur, sürücü bunu öyrənmək istəyir? Əslində, həmin əraziyə baxış keçirilməlidir. Söz yox ki, sürücü bəraat qazanmaq üçün ərazidə yol nişanının olmaması və yaxud onun məlumatı olmadan avtomobilin aparılmasına qiymət verməyə çalışır. Məhlənin içində deyil, binamın qarşısında olub. Bu, sürücünün təxmin etdiyi, təsvir etdiyi ərazidir. Ancaq bircə əraziyə baxış keçirdikdə görürük ki, həqiqətən yol hərəkətində, yəni digər hərəkət iştirakçılarına maniyə yaradan bir yerdir. Həyət daxili olsa da belə, digər avtomobil sürücülərinin də hərəkətinə maniyə yaradılmamalıdır. Bəzən bir məhlədə yaşayan qonşu belə bizə telefon əlaqəsi ilə məlumat verir ki, qonşunun düz qapının ağzında avtomobil saxlanması piyada olaraq bizim girib çıxmamıza maniyə yaradır. O zaman yenə də aparırsın.
Evakuator gelir mi? Söhbət aparılmasından gitmir. En azı burada sürücü düşüncesi. En azından park ettirmek isteyen nəqliyyat vasitəsinin sahibi hansı formada, necə apardığına da uzaqdan qiymət verməlidir. Bundan başqa yeri gəlmiş televiziya vasitəsilə bizi qulaq asan, bizi izləyən avtomobil sahiblərinə müraciət edərək qeyd etməliyəm ki, ən azından düşünmüyün ki, həmin ərazidən avtomobilin aparılması icazə verilmir və yol polisi qeyri-qanuni hərəkət edir. Yəni bu düşüncə ilə yanaşma, qərar qəbul etmək mən hesab edirəm düzgün deyil. Ən azı belə olduğu halda əlbəttə ki, nəqliyyat vasitəsi evakuasiya edilir. Hara evakuasiya edilir? Söz yox ki, müvəqqəti mühafizə olunan dayanacaq. Deyək ki, Neftçilər metrosu ərazisində və yaxud onun ətrafında avtomobil evakuasiya edilirsə, yaxınlıqdakı cərmə meydançası, yəni indi adla demək, yəqin ki, reklam olar, yaxın bir ərazidə yerləşir, həmin əraziyə müraciət edir və avtomobilinin evakuasiya edilməsi səbəbini oradan çox sadə üsulla öyrənir. Yəni, bu sualı həmin ərazidə bizim elə operatorlara, polis əməkdaşlarımıza sual versə, çox güman ki, cavabını alacaq. Yəni, çox da vacib deyil ki, həmin ərazidə dayanmanı qadağan edən nişan olsun. Yolun kəsişmə hissəsinə yaxın məsafə və yaxud yolun daralmasına səbəb olan bir ərazi. Eyni zamanda piyada səkisi, yəni bütövlükdə bu və ya digər göstəricilər də ortaya qoyulur ki, səbəbdir ki, bəli. Bəs sizin sözünüzə qüvvət, əgər hər hansısa, indi bir dinləyicimiz, izləyicimiz var, sualı qəbul eləyə bizim izləyicimizi. Buyurun, Füzuli bəy, eşidirik sizi, daha sonra sualımı banlayaraq. Füzuli bəy, eşidirsiniz məni? Vaqif müəllimədir. Bəli, buyurun. Lökbatan qəsəbəsinə gedən yol var, bu Salyan qrupundan. Lökbatan qəsəbəsinə gedən yol. Orada bir agrovest firması açılar təzə, onun qabanda bir betondan bir kuruq düzəldiblər, dəmir betondan. Gündə orada bir qəza olur. Hər axşam bir dənə, o gün bir London taksinin sürücüsü ölmüşdü, 3 nəfər də yaralanmışdı. Hər gün orada o kuruq, O dairə, hə, dairədən şikayət edir. Soruşur ki, yəqin ki, orada dəyişiklik, Lökbatandakı dairə deyir var. Orada daimi olaraq tez-tez indi sürücü də itirazın bilir ki, qəzalar olur. Bəli, vətəndaş haqlı olaraq qeyd etdi. Həqiqətən bayram günlərində maniyə vurma nəticəsində bir nəfər doğrudan da əlaç olub. Ancaq həmin ərazidə hərəkətin dəyişikliyi yox, sürücülərin daha da diqqətli olması üçün məsuliyyəti artırmalıdır. Söz yox ki, qeyd edilən əraziyə yenidən baxış keçirilməsini və hərəkətin dəyişikliyi ilə bağlı məruzə etməyə söz verirəm. Ancaq ən azından bugün unutmayaq ki, Bakı Şəhər Dövlət Yol Polisinin, ümumiyyətlə ərazi üzrə Dövlət Yol Polisinin əməkdaşı gün ərzində xidmət etdiyi əraziyə artıq baxış keçirir. Yəni, ərazidə olan nöqsanlarla və yaxud hərəkətin dəyişikliyi ilə əlaqədar məlumatlar olduqda söz yox ki, rəhbərliyi oturur və həmin ərazidə dəyişiklik edilməsi üçün vəsadət. Amma Vakifəm düz deyirsiniz, qəza olan zaman qəzada səbəb əsas nə olur? Yüksək sürət, sürücü məsuliyyət. Məsələn, mən özüm də sürücüyəm, mən özüm də sükan arxasım, 10 ildən çox da sürürəm və sağ olsun, şükür Allah, hələ bugünə qədər qəzalar olub, amma çox cüzi bir qəzalar. Yəni, ciddi, amma bir çoxlarını etiraf etməliyəm ki, özümün məsuliyyətsizliyi ucbatından olur. Fikrim yayını, bəzən olub ki, bəzi bir çox halarda telefondan istifadə etmişəm, amma bunu artıq neçə ildir ki, özümə qadağa qoymuşam. Çünki görmüşəm ki, bəli, axı, mən də öncədən sürən zaman, indi gənci, başımız nəyəsə qarışama düşünmüşəm ki, mənim başımın qarışmağı ilə mən məsuliyyətsiz deyilir, mən kiminsə həyatına son qoya bilərəm. Və bununla da artıq özümdə bir nəticə çıxartmışam ki, əgər mən sükan arxasındayımsa, demək mən kiminsə həyatını müdaxilə etməməliyəm. Bu həyat ona Allahdan verilibsə, mən kiməm ki, bir sürücü olaraq məsuliyyətimi yerinə yetirməliyəm, ən azı qayda-qanunlara riayət etməliyəm. Bax, bunu hər bir sürücümüz başa düşməliyik və elə telefon xəttində İsmayıl bəy də var. Buyurun, İsmayıl bəy, eşidirik sizi. İsmayıl bəy, sabahınız xeyir. Sabahınız xeyir, xanım. Buyurun. Mənim sualım Vaqif müəllimədir. Bu texsimotorun qiyməti 21 manatdırsa da, niyə 50 manat, 60 manat, 80 manat alınır? Bu bir, ikinci... Buyurun, buyurun. Sığorta haqqında. Sığortanın 2-4 motoru olan sığortanın, qazelin sığorta haqqı nə qədərdir? Yedirsən, dəyişət adamın ağzını bozdağlara dirilir.
Təşəkkür edirik, amma bir sözü bu Məhəmməd Vaqif mənim cavab verməmişdən öncə istəyirəm bir müdaxilə icazənizlə əlbəttə ki, bəzən olur ki, məsələn, mən özüm də polis bölməsinə yaxınlaşmışam, istəyirsiniz maşın sığortasını. Əgər siz yaxınlaşırsınız, orada çek istəyirsiniz və bu ən rahat vasitədir ki, qanunla sizə bir çox hallarda da mənə yaxınlardır ki, nömrəni aldım falan qiymət. Amma deyirəm, siz yaxınlaşıb çek istəsəniz, sizə çekdə nə qədər son məbləq göstərilir, verir. Axı, dövlət üsumu orada kənar yazılmır. Yəni, bəzən bizim də məsuliyyətsizliyimiz var. Amma siz də bu suallar əlbəttə özünüzə cavab verməlisiniz. Təbii ki, sürücünün suallarına görə təşəkkür edirəm. Söz yox ki, bu və ya digər buna bənzər suallar bir çox vətəndaşlarımızı narahat edir. Hər halda hesab edirəm ki, artıq 21-ci əsrin sürücüsü, avtomobil sahibi verilən suallara özü cavab tapmağa çalışmalıdır. Əgər hər bir şəxs öz hüquq və vəzifələrini bilirsə, eyni zamanda hərəkət iştirakçısı olaraq xüsusilə sükan arxasında olan sürücü funksional vəzifəsini bilirsə, artıq nöqsanların baş verməsinə yol verə bilməz. Əlbəttə ki, texniki baxışdan vaxtında keçməməyə görə təyin edilmiş cərimə məbləği var. Çox güman ki, sual verən sürücümüz yol polisi tərəfindən cərimələnib və cərimələndiyinə görə sual vermək məcburiyyətində qalıb. Hər halda çalışıb bu il, yəni texniki baxışdan vaxtında keçirilməlidir ki, əlavə cərimələnmə olmasın. Bundan başqa avtomobilin üçüncü şəxs qarşısında, yəni icbari sığortası bu məcburidir, vacibdir. Yəni yol hərəkəti haqqında qanunun tələbinə əsasən istismar edilən nəqliyyat vasitəsi mütləq icbari sığorta olunmalıdır. Əks halda konkret cərimə nəzərdə tutulub. Eyni zamanda avtomobillərin sığortalanması mühərriklərin gücünə görə hesablanır. Yəni 2000 kub santimetrə qədər olan avtomobillər üçün sığorta haqqı bir məbləğdirsə, 2000 kub santimetrdən yüksək olan mühərriklər üzrə artıq digər bir məbləğdir. Yəni, hər halda müştəri, yəni sürücü hansı sığortadan istifadə edirsə, çox güman ki, sığorta kampaniyası ona bu məbləğ barədə məlumat verir. Ancaq o da seçmək məncə fərdidir. Bəli, seçim sürücünün üzərinə düşür. Hər halda hesab edirəm ki, bugün ölkəmizdə müxtəlif sığorta kampaniyaları var. Yeri gəlmişən onları salamlayıram. Hesab edirəm ki, bugün idarə edilən hər bir nəqliyyat vasitəsi ən azından icbari sığortalanırsa, baş verə biləcək yol nəqliyyat hadisəsi ilə bağlı bütün problemlərin həllidir. Yəni, mübahisəli məsələlərin həllidir. Unutmayın ki, avtomobil sahibi, avtomobil sürücüsü mütləq vaxtı keçmədən avtomobili sığortalamalıdır ki, baş vermiş qəzada uzaq olsun, problemlərin həllini yol polisində axtarmasın. Və eyni zamanda, Vakifin, bir çox zənglər var. Zənglər piyada keçidlərinə bağlıdır. Onda Lailə xanımın sualını dinləyir, daha sonra ünvanlayın. Buyurun, Lailə xanım, eşidirik sizi. Salam xanım. Sabahınız xeyir. Öyrənmək istəyirik ki, bu sağ zolaqla getməklə vaxtdan qadağan olunub. Bunu biz qanunda görməmişik. Sağ zolaqla getmək nə vaxtdan qadağa olunub? Əslində, Lala xanımı salamlayıram, bayramını təbrik edirəm. Sağ olsun, vaxtında və düzgün verilən bir sualdır. Yəni, sağ zolaqla hərəkətin qadağan olmasını hardan eşitdi, oradan elə bu sualın özü bir maraqlıdır. Ancaq onu da unutmayın ki, avtomobillərin zolaqlar üzrə cərgələnmə tələbləri var. Yəni, deyək ki, 3 və daha artıq avtomobil zolağı varsa, lüzumsuz olaraq sol hərəkət zolağı ilə də hərəkət etmək, yəni düzgün deyil. Əgər sol hərəkət zolağı ilə avtomobillərin hərəkəti, deyək ki, 110 km saat sürətlə hərəkət etməyi tövsiyə edirsə, həmin ərazidə 80 km saat yaxud daha aşağı sürətlə hərəkət etmək artıq arxadan hərəkətdə olan avtomobillərin hərəkətinə mane yaratmalı. Lalə xanım da problem demək Səliyan yolunda idi. Deyir, Səliyan yolunda məni saxlayıb deyiblər ki, sağ zolağını hərəkət etmək qadağandı. Səliyan yolu istiqamətində. Mən doğrusu bu sualı daha da dərindən öyrənmək üçün gərək araşdırma aparım. Əslində, ola bilsin Lalə xanıma, yəni sağ hərəkət zolağında avtomobil olmadığı halda sağ zolaqla hərəkət etməyi tövsiyə ediblər. Yəni, bugün elə biz özümüz də ərazidə olarkən sürücüyə sağ zolaq boşdursa, avtomobil həmin ərazidə hərəkət etmirsə, sürətdən əsıl olmayaraq sağ hərəkət zolağını
tutaraq hərəkət etməyi tövsiyə edirik. Yəni, ötmə apararca... Yəni, bu məcbur deyil, tövsiyə olmur. Söhbət məcburiyyətdən getmir. Hər zolaq üzrə avtomobillərin hərəkəti var. Yəni, ərazidə, yolda, zolaqda avtomobil hərəkət etmədiyi halda sağ zolaq boşdursa, sürücü həmin zolaqla hərəkət etməlidir. Və eyni zamanda bayaq sol ünvanlamaq istəyirəm, çünki bir çox dinləyicilərin sualı xüsusilə piyada keçidləri ilə bağlıdır. Qanunda göstərildiyi kimi piyada 3 nəfərdən artıq insan olan zaman maşını saxlamalıdır sürücü. Amma bir çoxları deyir ki, bir insan artıq ayağını piyada keçidinə qoyan kimi sürücülər bəziləri saxlayır, bəziləri saxlamayanda cərimələnir. Yəni bunun əsas qaydada necədir? Bax istəyirəm qayda qanunu siz dəqiq izah edəsiniz. Olmayaraq piyada keçidlərində ən azı sürücülər piyadanın hərəkətini gördükdə dayanmalıdır. Yəni, bir mənalı olur. Sadəcə, qrup halında olan piyadalara biz hərdən tövsiyə edirik ki, hərəkətdə ləngimə olmasın deyə ən azından nəqliyyat vasitələrinin tam dayandığını görüb, qrup halında hərəkət etməyə üstünlük versinlər. Yəni, yolun bir tərəfindən, digər tərəfinə piyadalar hərəkət edərkən, sürücülərin tam dayandığının görüb əminlik hissi keçirirlərsə, hərəkət etməyə üstünlük verməlidir. Və bir sualım da sizə var idi. Demək, bu yaxında özüm də bu problem. Problem deməzdim, yəni bu hadisə ilə rastlaşdım. Əgər vaxtı ikən hansısa bir sürücü sükanın arxasında sürücülük vəsiqəsi yoxdursa, polis əməkdaş tərəfindən saxlanılırsa, 3 saat ərzində sürücülük vəsiqəsini gətirib çatdıra bilərdi. Amma bu yaxınlarda məsələn mən saxlanıb vəsiqəm üzərimdə tapa bilmirdim onu və polis məmuru rahatlıqla mənə dedi ki, ehtiyac yoxdur, mən indi kompüterdən vurub bortdan baxacağam. Vəsiqəm var yoxsa yox. Bax, bu barədə əgər indi hansısa bir sürücü, sonra vəsiqəm tapıldı və göstərdim, amma vəsiqəm üstümdə deyilsə, 3 saat ərzində gətirmək imkanım varmı, yoxsa artıq ehtiyac yoxdur buna? Əlbəttə ki, qanunvericilikdə nəzərdə tutulan faktlardan biridir. Söz yox ki, sürücü sükan arxasına əyləşərkən əvvəlcədən diqqətli olub, vəsiqələrinin, digər aidiyyatı sənədlərin olduğuna diqqət yetirməlidir. Bəzən yaddan çıxırsa, buna etinasız yaraşırsa və söz yox ki, yol polisi tərəfindən saxlanılırsa, artıq müasir dövrün, müasir tələbləri zəmində olaraq bizə verilmiş texniki vasitələrin kömək ilə sürücünün doğru deyib demədiyini aşkar edirik. Çox təşəkkür edirəm sizə və nəzərinizə çatdırıram ki, bugünlər bizimlə bərabər Bakı Şəhər Dövlət Yol Polis İdarəsinin yol hərəkətinin təhlükəsizliyinin təbliği və ictimai qurumlarla əlaqə bölməsinin rəhbəri polis polkovniki Vaqif Əsədov bizimlə bərabər idi. Mən isə sizinlə sağollaşıram. Sabah yenidən səhər saat 8-dən 11-ə kimi gəlib Xəzər televiziyasını sizə Oyan Azərbaycan deyəcəm.